Okay, share screen edirəm. <coughs> Başlayıram. <coughs> okay, deməli birinci taskdan. E, tamam, qoşulanlar 1 2 3 4 5 nəfər qoşulub. Tamam, daha kim gələrsə də gələr. Deməli, birinci tapşırıq nə deməli? "The right C# program that makes two number as input and returns true or false when both numbers are even or odd." Eee, even an odd nə deməkdir? Even cüt ədəd deməkdir, odd tək ədəd deməkdir ingilis dilində. Deyər iki dənə ədəd daxil eləyin. Əgər ikisi də cütdürsə və ya hər ikisi də təkdirsə true qaytarsın. Bu şərt pozulsa false qaytarsın. Yəni End sonsuz da nə idi? Dedi ki, iki şərtdə doğru olanda doğru qaytarır da, düzdürmü? E, ona görə ikisi də cütdüsə, ikisi də təkdirsə biz geri true qaytarmalıyıq. Əgər bunlardan hər hansı biri belə deyilsə, sonsuza false qaytmalıdır. Aydın oldu? Bu şərti başa düşdüm, çox proqramı yazdım mən. Hə, tamam. Bax ə proqramı yaza bilmək üçün bizə nə lazımdır? 2 dənə ədədi input olaraq daxil elədik. Məncə burada problem yoxdur. console.readLine elədik, ədədləri götürdük. Tamam. İndi ədədin cüt olduğunu necə yoxlaya bilərəm? İndi tutaq ki, birinci ədəddən başlayacağam. n1 məsələn faizlə də qalığa götürüb bərabər olur sıfıra. <laughs> sıfıra bərabərdirsə bu cütdür. Okay, bax Bə bir götür. dənə dəyişən götürürəm ki, first number is odd or even məsələn deyirəm də, düzdürmü? Aha. Hə. Yeah. Yoxlayıram ki, bunun 2-yə bölünəndə qalığı 0dsa cütdür bu. Hə, cütdür. İkincisini də eyni anda hesablayıram, baxıram ki, bunun da qalığı 0dsa 0dır. Sıfırdı. Sonra bunun tutaq ki, ikisini də result-ını saxlamışam ayrı bir dəyişəndə, biri deyir ki, birinci dəyişən ə cüt dümü, ikinci dəyişən cüt dümü. Deməli mənim option nəticəm nəniyəcək? Bunların ikisi də ëntdirsə, yəni bunları ëntlə birləşdirəndən sonra üçüncü dəyişənin dəyəri də true, dəyəri nədirsə onu true qaytarmalıyam. Yəni ikisi də Aha. ikisi də cütdüsə mən geri deməliyəm ki true. İkisi də təkdirsə yenə yəni geri deməliyəm true. Yəni elə bir şey eləməliyəm ki, yəni proqramə nə qaytarsın ki true. İkisi də biri e, cütdür, biri təkdirsə false qaytmalıdır də bildim prosto mən elədim. Hı? Yəni düz olanda trunu qaytarır, prosto tək olan səbətin eləyə bilmədim trunu qaytarmısan. Yəni sənin yazdığın. Tamam. Gə belə eləyək də, dərsə keçək dərs in axırında mən sadə bir e, yolla yazım, baxaq görək necə yazmaq okey. O biri məsələ asandır da, o biri nə deyir? Deyir ki, iki string e, götürün. Baxın ki, birinci verilən ikincinin içində var yoxsa yox. Yəni burada hə, problem hə. yox idi. Bax bunun hə. məsələn biz keçən dəfə stringin metodlarının hamısına girmədikdə amma dedi ki, orada çoxludur da, özünüz hə. yoxlaya bilərsiniz. Məsələn orada contains var. Start with hə, var, hə. end with var. Yəni ə, bu şey string obyektinin içində varmı contains o deməkdir, saxlayırmı, start with bununla başlayırmı, end with bununla qurtarırmı və s. belə çoxlu metodlar var. Və contains eləsəz həmin şeyi verir. 3-cü də o idi ki, bizə lazımdı ki, 16-nı 5-ə böləndə normalda ə 3 alınır tam ədəd olanda. Biz elə elə mən deyicəm. Hə, məsələn elə 16-nı dubl ilə versəz məncə o düz hey oldu. Bir də ki ümiyyətlə tip çevirmələrini praktika edən. Birinci şeyə indi baxarıq axırda, yaxşıdır mı? Oldu, oldu. Tamam. Bu keçən dəfəkin tapşırıqları, burada da reading materiallara da baxırsınız da yəqin ki. Mən müxtəlif seçirəm bir neçə şeydən, keçdiklərimizə uyğun bir biraz detallı şeyləri. Bunu da yəni çəçirtməyək də. Buna da baxın, çünki mən hər şeyi demirəm və yaxud nəsiz yadından çıxa bilər və yaxud təkrarlamaq üçün dediklərimizi burada bir-iki dənə faydalı resurs paylaşıram. Yəni 3-4-dən çox olmamalıdılar. 3-4 dənə resurs paylaşıram. Okay. Tamam. Gəlirik ə, bugünkü dərsimizə. Deməli, bugünkü dərsimizdə nə haqqında danışacağıq? əjdəyə. Hə. Hə, deməli bugünkü dərsimizdə nədən danışacağıq? Bugünkü keçən dəfə date time dedim ki, date timdən danışacağıq, amma yadımdan çıxdı, son çı bizim date time məsələmiz qalıb. Tiplərdən bir dənə date time qalıb. Sonra massivlərə girəcəyik, arraylər biyəcəm nə deməkdir. Sonra da gedəcəyik artıq Çirili biraz vacib mövzulara da, maraqlı mövzulara, şərt operatorları, şərtə əsasən qərar vermə, buna decision making deyirik də. E, gələn dəfədəndə üjet üjet deməyədə artıq keçəcək dövr operatorları, metodlar və s. biz OOP-yə qədər təxmini 3-4 dən dərsimiz qalıb maksimumda. Biz OOP-yə çatana kimi aşağı-yuxarı ağlımıza gələn bəsit bir çox proqramı yazmağı bacaracağıq. Aydındır? OOP Bəzi dillər var ki, onlar funksional dillər adlanır. Heç orada OOP mantiqi yoxdur. Yəni o dillərdə aşağı-yuxarı keçdiyimiz yerə qədər olan şeylərdə biraz ətraflı bəzi xüsusiyyətləri var. Yəni bizim OOP-yə qədər öyrənəcəyimiz şeylərlə biz çox şey yaza biləcəyik. OOP artıq söhbəti bir sonrakı səviyyəyə aparacaq. Aydındır? Ona görə artıq bu gündən etibarən biraz daha praktiki hissələrə girəcəyik və burada hamının diqqətli qulaq asmağı və başa düşməyi əhəmilidir. Aydındır? Okay. Eee gəlirəm deməli date time and time span-a. Deməli biz müxtəlif tiplərdən danışdıq. E, nədən danışdıq? Obyekt tipindən danışdıq. Dedi ki, bütün tiplər bu və ya digər şəkildə obyekt tipindən yaranıb. Yəni hər şeyin ana tipi obyekt tipidir. İndi onu gələcək bir az sonrakı dərslərdə daha daha yaxşı başa düşəcəksiniz ki, mən onu deyəndə nəyi nəzərdə tuturam. İndi Mümkün qədər ə, az mə keçən dərslərdə də fikir verdim. Bu çalışacağam ki, daha bir az sadə dildən keçim və daha qəliz mövzuları zamanla buraxım da hər dərsdə biraz-biraz ona görə mümkün qədər sadə gedəcəm. Aydındır? Ə, ob'yekt tipindən danışdıq. Sonra ə, tam ədədlər, kəsr ədədlər, string, simvollar ardıcıllığı, çarp, bull tipi, ə, başqa nə çeşit? Mən çaşıya yuxarı ilə bunlar idi. Tiplər keçdik. Ən bunlardan string daha çox istifadə olunur, simvollar. Daha çox istifadə olunmur. Yəni obyekt tipinin to string metodu var. Həm də obyekt tipindən törədiyinlər bütün tiplərində to, to stringi var. Yəni nə isə stringə çevirmək çox rahatdır. Stringdən obyektinə .parse metodları, convert metodu və digər metodlardan danışdıq. İndi gəli DataTime-a. Yəni sonruqda biz zaman var. Məsələn, bu gün ayın neçəsidir, həftənin neçənci günüdür, nə bilim, bir ay sonra nə vaxt olacaq? dəbilim 2 4 ildən bir ki, fevral 28-dən ol, 29-dan olur. Məsələn, o il nə vaxt olur? İstənilən bir ili deyim, deyim ki, bu il fevral 29-dandır yoxsa yoxlamaq. Bu tiplə müxtəlif datetime-də işlər lazım olur. Tək datetime yox, iki tarix aralığındakı fərq bu bundan böyüdür, sə filan şey eləm və s. də bu ağlımıza gələn tiplələşmə üçün biz istifadə edirik datetime tipini. Aydındır? və timespan da timespan əslində adından da göründüyü kimi iki tarix arasındakı iki tarix arasında bir şey deməyir. Məsələn, iki datetime-ın fərqini biz indi baxacağıq. İki datetime-ın fərqi bizə timespan verir və tarix aralığını verməsi. Elə bil ki, sabahın tarixindən bu günün tarixini çıxıram, yerdə verir mənə ki, bu neçə gün, neçə saat, neçə dəqiqə, neçə saniyədir, yəni bunların arasındakı fərq. Həm də bundan time-ı da ifadə edə bilərik. C#da birbaşa Yəni gündüzsüz də, saat, dəqiqə, saniyə ə, şəklində taymi ifadə edən bir şey yoxdur. Date time var, bu full olur. Taymi istifadə etmək üçün yəni time spandan istifadə eləyə bilərik. İndi buna da gələcəyik. Burda ümumiyyətlə bu slaydın üstündən keçim, sonra praktika keçəcəyəm. UTC time var. Əvvəl ondan danışım. UTC nə deməkdir? Açılışı əslində Universal nəmt nəsədə UTC bildiyimiz 0 saat zon qurşağıdır da. Bizim Bakı nədir? İndi +4-dür də. Əvvəl +4 idi, sonra dəyişirdi yay vaxtı, qış vaxtı. İndi +4 standartdır. Yəni UTC dediyimiz 0-da olan variantdır. Məsələn, indi UTC time indi saat 8-dir. Bu dəqiqə UTC time-da nəçə olur? Saat 4-dür də. Aydındır? UTC deyəndə o olur. Məsələn, global bir application yazırıq. Tutaq ki, deyirəm ki, Iı, bu application istifadə olunacaq Azərbaycan da, Gürcüstanda da, Orda burdadır. Elə eləmək lazımdır ki, məsələn normalda kompüter datetime hesablayanda kompüterin vaxtına görə eləyir. Yəni hansı, məsələn biz cari tarixi götürsək, bu bizə verəcək oktyabr 16 2021 il 2012-ni. Bu lokal taymdır. Bir də müxtəlif hissələrlə işləyəndə bizə lazım olur ki, UTC taymdan işləyək ki, müxtəlif regionlarda qarışıqlıq düşməsin. Aydındır, UTC dediyimiz o olur lokal dediyimiz kompüterin öz vaxtı, yəni hansı qurşaxtdadırsa o, bir də ki, parse metodu, yəni stringi datetime-a necə sərmək olur, bunlar haqqında danışacağıq. Aydındır? Dərsləri də e, biz 2 2 saat keçərik. 2 e, saat düşünürəm ki, biraz yorucu olur. Mən elə başa düşürəm ki, 2 saat ərzində çalışacağam, nəzəri hissəni biraz tez qutarım. Ə, və qalan vaxtda biraz sual-cavab, bəlkə biraz praktiki şeylər, nə isə bir task götürərik, sizlə bir yerdə işləyərik falan, belə bir şeylər eləyək ki, biraz daha maraqlı olsun. Aydındır? Okay, indi gəlirik datetime tipinə. Səsim normal gəlir də, kimdə isə qaranlıq bir şey yoxdur? Bir nəfər təsdiqləsincə. Hə, tamam. Yaxşıdır. Okay. Gəlirik ə, müxtəlif tiplərdən danışdıq, gəlirik datetime-a. Datetime bildiyimiz elə date time deyə bir şey yazılır. DateTime-a görsəsiz belə bir tip var, DateTime tipi. Bu da value tipdir. Hələ ki biz value tiplərdən danışırıq. Referans tiplərə kəskin dərəcə danışdığımız obyekt yönümlü proqramlaşdırmada girəcəyik. İndi başa düşürük ki, keçdiyimiz bütün tiplər value tipdir. Bir də orada string istisnadır. String-əsində referans tipdir. O da nəyə görə elədir, gələcək mövzularda toxunarıq. Məsələn, yenə də yəni date1 deyək ta ki mən indiki tarixi götürmək istəyirəm ki, məsələn, hansısa proqramıma kimsə girəndə baxsın ki, ayın neçəsidir, nə vaxtdır, məsələn deyirəm. DateTime.Now deyə bir şey var. DateTime Now adından göründüyü kimi, DateTime-ın üstündə Now deyirəm, yəni indiki tarixi mənə göstər. Aydındır? Bunu da deyirəm ki, Console.WriteLine Date 1. Aydındır? Run edirəm. Birinci dəfədir biraz desəm gec çəkir. Ya da mən necədir SharePoint istifadə edirəm, onu bağlayacağam ki, tez olsun. Okay. 10.16.2021 20.14.48. Okay, bu mənim kompüterimdə olan həmin bu sətri hesablayandakı tarixdir də. O fix olaraq qaldı. Yəni 20.14.48-də bu kod bunu hesablayıb çıxardıb bura. Aydındır? Bu indiki tarixi götürmək üçündür. Məsələn, bax bunu biz console.writeline-a verəndə birbaşa olaraq, məsələn console.writeline-ın görürsüz burada içərisində qəbul elədiyi tip obyekt value-udur. Biz normalda bəzən ona string ötürürük, obyekt ötürürük. Bax bu datetime obyekt nə deməkdir? Yəni bütün tiplər obyekt olduğundan mən datetime-ı da bura ötürə bilərəm. Bax aktual olaraq görürsüz içərisində obyekti istəmir, amma datetime-ı ötürmüşəm bura. Sonuçda bütün tiplər obyekt olduğundan mən onu eləyə bilərəm. Sadə bu göstərəndə görürsüz, məsələn, slash-la ayırırdı da, de, günü, ə, ayı, ili bir-birindən. Məsələn, onu istənilən cür nəzarətləmək olur. Məsələn, de demək istəyirəm ki, ə, o 16.10.2021 olsun. Məsələn, məndə görürsüz indi slash-ləndir aşağıda kompüterin aşağısında. Ona görə həmin formatı göstərir. Amma onu ə, məsələn deyirəm də, istənilən cür ə, idarə eləmək mümkündür. Məsələn, to string deyirəm. Onsuz da sonradan konsola çıxartdığım şey stringə çevrilir çıxarılır da. Çünki konsola yazdığım və oxuduğum şeylər string olur. Məsələn, burada formatı vermək olur. Mən date 1. to string deyə bilərəm. Burada formatı deyirəm. Məsələn deyirəm, ə, saat olsun, daha doğrusu ə, birinci gündən başlayırıq da, düzdürmü? Olsun day şoranə var mons 2 nöqtəli sonra var il 4 dənə y, yəni formatını deyirəm də. Yəni dd demək 01 olacaq. Məsələn olanda 1 M -m olanda 01 götürəcək. mm olanda mm niyə böyünəndi? O birsi balaca mm minutu göstərir, dəqiqəni göstərir. mm monsu böyünlə yazırıq. Okay. Sonra deyirəm ki, məsələn ə, saat olsun, dəqiqə olsun saniyə olsun, minus sekund, hə, belə. Tamam. İndi bunu çapa versəm artıq ekrana mən istədiyim şəkildə çıxır. Hara getdi? Burada. Görürsüz 16.10.2021 201709. Aydındır? Bunun bir dənədə ümumiyyətlə sekunddan əyində bir dənə minlikdə şeyi var. 1000-ə qədər gedib sadə. Buna da FF deyirlər. Yəni Elemiz saniyənin mində biri, yəni lazım olsa onda əlavə eləmək olur, yəni çox dəqiq nə sə lazımsa. Məsələn, performanssa yoxlamaq istəyiriksə ki, kodum nə qədər vaxtda işləyir, bir kodumdan əvvəl hesablayıram ki, bu, çünki kod çox tez işləyir, yəni bir saniyədə yüzlərlə əməliyyat icra olunur da. Məsələn, baxa bilərəm ki, neçə e, millisaniyədə olub bu. Buna millisaniyə deyirik də, saniyənin mində biri. Aydındır? Okay, date time dediyimiz budur. Date time-la nələr eləyə bilərik? Məsələn, bir dən artıq götürdüm ki, bu günün tarixi. Məsələn, bu günün tarixi ilə nə edə bilərəm? Date 1. nöqtə elirəm. Yenə dediyim kimi, biz bunların hamısına girməyəcəyik, amma sizə bu tapşırıqlar verəcəm ki, və özünüz də işləyin ki, bu öyrəşəsiniz də. Date time.date dediyimiz hissə bu görürsüz nə deyir? Get the date component of this instance. Əslində bu da geri date time qaytarır. Görürsüz, bu da date time-dır date time nöqtə date dediyimizdə date time qaytarır amma bunun tarix hissəsi olmur. Daha doğrusu saat hissəsi olmur. Elə bil ki cari verəcək 10 10 16-sı 10 2021 00:00:00-ı da. Yəni ancaq tarix hissəsini verir bizə. Aydın oldu? Məsələn, bunun əgər desək ki, bax burada bunu ignora et. Date 1.date dedik ki, bizdə həm saatı, həm də tarixi də saat dediyimiz ə, saat 2018, tarix dediyimiz sıfır tarix səsdə 1016 2021. İkisini də ifadə etmək üçün date tipi istifadə olunur. İndi datetime demişəm, bunda indikin tarixini götürürəm. Bunda həm tarix var, həm saat var da, zaman var. İstəyirəm ki, bunun ancaq date hissəsini götürüm. Bax, məsələn, indi bunu run eləsəm bu qalan bütün hissələr sıfır olur. Aydındır? Çünki ancaq date hissəsini götürmüşəm. Aydındır? Sonra date1-in başqa nəyi var? Date1-in ıı Okay. Date1-in dayı var. Bax nə deyir? Get set day of the month represented by this instance. Yəni ayın neçənci günüdür. Bu nə verəcək sizcə? Bunu konsola versəm, yəni hamısını verməyəcəm. Prostla aşağı yuxarı başa düşmək olur da. Bunu, günlərini ayın günlərini verəcək də. Ayın günlərindən də 16-nı verəcək də mənə, düzdürmü? Day off demand da, yəni ayın neçənci günüdə onu verəcək. Bax, day off the week var. Day off the bir week. Əslində biz sizlə hansısa mövzuda inam keçməli idi. Mən hardasa yazmışdım deyəsən dərslərdə, amma inamı da ötürmüşük. Elə yaxşısı budur ki, buna da değinərik. Bax. Ə, gəl burada bir dənə deyim. console bright line date 1. day of week. Okay. Və hello würdü yığışdıraq. Bura bir dənə console.readLine yazaq ki proqramımız hər ehtimal istəndən aldə kon əmin olaq ki, çıxmasın. Hə, bax. Day of week verdim, nə verdi bu mənə? Saturday verdi də. Okay. Bax, indi gəlib bunun tipinə baxsaq, bax görürsüz, gəl bunun F12 eləyirəm. Hə, bunu 7 dəqiqə download elə. Cancel eləyir. Hə. Okay. Bax. Eee, day of week. Bir dənə də buna gəlim. Mən tipə gəlib çıxmağa çalışıram ki, bu tipi görəsiz əslində necə bir şeydir. Okay. Bax görürsüz belə bir şeydir. Bax, public inam. Va indi enum nədi ona gəlmək istəyirəm. Bunu da deməmişəm, yaxşı yadıma düşmüşkən bunda deyim. Bu da value tipdir. Okei, bax belə bir şeylə ifadə olunub. public enum. Enum dediyimiz şey nəyə yarayır? Enum dediyimiz şey sadəcə məsələn deyirəm. Tutaq ki, e, nə deyək, tələbələrin tipləri var. Deyirik ki, mən məsələn proqramda ifadə eləmək istəyirəm ki, pis oxuyan tələbə, yaxşı oxuyan tələbə, əla oxuyan tələbə. İndi ağlıma biraz pis misal gəldi amma da ümumiylə fantastik oxuyan tələbədə dörd dənə tip var da, düzdürmü? Tutaq ki, mən bu tiplərə əsasən qərar vermək istəyirəm ki, tutaq ki, deyirəm il sonu kimə neçə yazım da qiymət olaraq. Bunu mən ya gərək yadımda saxlayım ki, bax pis oxuyan tələbə 0-0-dır. Sıfır, ə yaxşı oxuyan tələbə 1-dir, lap yaxşı oxuyan 2-dir, fantastik oxuyan 3-dür. Və məsələn deyirəm də, tutaq ki, fantastik oxuyana biraz əlavə şeylər verməliyəm. Gələ yoxluyum ki, if nə bilim, tutaq ki, dəyişəninin adı daha doğrusu burada. əcə bunu başqa metodun içində eləyim, sonra qaydaram ora. ə main içə eləyək bunu. dağ ki deyirəm ki ə, student type buna də deyirəm var student type bərabərdi int.parse deyək console.readLine okay nə date time-a qayıdacağıq prosto inan yadıma düşmüşkən bunu üzərindən keçim çünki vacib mövzudur Hə, deyirəm ki, məsələn student type-a oxuyum burada. Sonra tutaq ki, ə, pis oxuyan tələbəyə bir cür yanaşacam, yaxşı oxuyan bir cür, nə bilim, lap yaxşı oxuyan nə bir cür, fantastik oxuyan nə bir cür. Normalda necə yoxlamamalıyam? Deyirəm ki, var student type. Məsələn, demək istəyirəm ki, bu pis oxuyan tələbə üçün nə edəməliyəm? Bərabərdirsə 0-a, düzdürmü? Nə bilim, yaxşı oxuyandsa bərabərdir 1-ə. İndi mən dediyimdə 4 tip var da. Bəzi şeylərdə var ki, bu get-getə artır 6 dənə, 7 dənə. Sabah məsələn deyirəm, kimsə proqramı oxusa və yaxud özümüz 2 gündən sonra qayıdıb deyir ki, bir nədir, gələ gedim hansı sənədə zadaba baxım ki, mən 1 deyəndə nəyi nəzərda tutmuşam. Aydındır. Ağəyə baxıram ki, hə bir əslində pis oxuyan tələbəymiş. Amma burdan baxanda heç nə başa düşmür. Və sabah səf eləmək ehtimalı da böyüdü. Məsələn, tutaq ki, aşağılarda kodun böyüyüb, aşağılarda nəsə kod yazıram, qarışdıradam əslində bir e, tutaq ki, yaxşı oxuyan tələbədir. Mən qarışdıracam bunu pis oxuyan tələbə kimi götürəcəm, şərti başqacür yazacağam. Aydındır? Bu qarşılıqların aradan qaldırmaq üçün belə deyək ki, bu 0 1 2 3 4 var. E, bunlara bir e, string qarşılığı verirlər də. Yəni hamının başa düşəcəyi səviyyədə qarşılıq verirlər. Məsələn, indi bu biz bunu kopyaladıq, bu Microsoftun özü yaradıb da Day of Fix üçün. Gə indi biz birini də yaradırıq. Necə başlayır? İndi bu public izadı keçəcək. Təsəvvür eləyin ki, public hamının görməsi üçündür. Yəni hamının bu kodu çağıra bilməsi üçündür. İndi indiki halda boş verin. Məsələn, bu indi tutaq ki, klass proqramdır. Bu istəsəm ki, proqram klassımı başqa klasslar da görsün, tutaq ki, buna public deyilir. Yəni buna təkinməyə bilərsiz, hə. Necə başlayır? Enum deyirəm. Sonra enumun adını deyirəm. Nə deyirəm? Deyirəm student type. Aydındır? Və bunun içərisində heç nə. 2 dənə belə mötərizə açdım. Deyirəm nə? Bad student. Deyirəm Good student. Okay. Deyirəm düz yaza xərehtiməl. Good student. Very good student. Bir dənə məsələn excellent student. Okay, ayırdım belə. Artıq proqramımda nə edirəm? int.parse console.readLine var normalda, e normalda si eee sayı -hə çevirmək üçün student type. Okay. Elə bil ki oxuyuram int tipinə, sonra bunu deyirəm ki student tipə çevir. Bu cast operatorunda yadınıza gəlirsə, düzdürmü? İndi deyəcəm ki, bu əslində nədir, arxada necədir, onu göstərəcəm sizə. İndi artıq burada yoxlama işim görsüz nə qədər rahatlaşacaq. Deyirəm ki, student type bərabərdirsə, məsələn, bir nəyidir good student do something deyirəm. Okay. Məsələn, indi elə else-ə gələcək deyə bunu rahatla yazıram, bu gün keçəcəyik bunu. Məsələn, deyirəm student type student type bərabərdirsə, nə bilim excellent student studenta to sam other staff məsələn. Okay, görürsüz kodum nə qədər təmiz görsənir də? Bu kimsə buna baxanda artıq bu dəqiq bilir ki, bu kod nə deməkdir. Aydındır? İndi inam sadəcə bu işi görür. Elə bil ki, inamı ə, belə tərif vermək istəsək, inam nədir? adlandırılmış sabit ədədlərin sayı e, şey, adlandırılmış sabit ədədləri ifadə edən bir tip. Normalda bunu e, bax by default üstünə gəlsək görürsüz göstərir ki e, student 0-dır. Aydındır? Məsələn good student 1-dir. Biz buna heç bir dəyər verməsək, bu başlayır bunları 0-dan sıralayır. Məsələn Normalda bizə belə yoxlayanda ıı, lazım deyil bunun 0 olduğu 1 olmağı. Onu da 0 biz buna baxırıq da good student de deyil. Yəni bu 2 də olsa bir əhəmiyyət kəsb eləmir, 1 də. Əsası odur ki, bu tiplə bu tip üst-üstə düşürsə OK-dir. Yəni ikisi də good studentdır. Amma məsələn sabah mən bunu bu C#un başa düşdüyü bir şeydə. Sabah istəyirəm ki, tələbənin tipini hardasa bir yerdə saxlayım ki, sabah onu götürə bilim. Artıq onu tutaq ki o o proqramı da C# yox başqa bir kəsləri istifadə eləyəcək. Kiməsə ötürəcəm. O da istifadə edir Java-da. Java-da artıq student type deyə enum deyə bir şey olmaya bilər də, aydındır? Ona görə də onu lazımdır ki ifadə edim elə 01-lə. Aydındır? Məsələn, bu bazaya yazanda, vəsaitə yazanda bunu elə normal neçədirsə dəyəri onunla yazıram. 0 kimi, 1 kimi sadəcə kodda belə yazıram ki, mənim üçün rahat olsun. Ona görə də əgər istəsəm ki, məsələn, bu 0-dan başlamasın. Elə buna 1 deyim, buna 2, buna 3, buna 4. Bunu eləmək də olar. Məsələn deyirəm, batch üstüyün 1-dən başlasın. Bax bu 1-dən başlasa, o birlərə bir şey verməsə, avtomatik hərəsi 1-dən artırır. Bax görürsüz bu 1-dir, artıq bu 2-dir, bu 3-dür və s. amma istəsəm burada qiymətini artıq istənilən cür kimi dəyişə bilərəm. Belə qoysam artıq veri good 5 olar. Bu yaxşı praktikdir ki, ikisinə qiymət verim, qalanlarına verməyim. Ya heç verməməliyəm. Başa düşməliyəm ki, 0-dan başlayır. Ya hansınısa qiymətlə verirəmsə, hamısına qiymət verməliyəm ki, bu bunu ifadə edir. Aydındır? Məsələn 15. Ee, i̇ndi e, deyə bilərsiz ki, məsələn də, inam soruşduqda bax bu ədədlərlə ifadə olunan bir şeyə sadəcə biz ad qoyduq da, düzdürmü? Amma by default olaraq bu soruşda bildiyimiz bu tam ədədlərdir də. Bunun arxadakı tipi nə olur? Dedi ki, bu C#un bizim üçün bir yaxşılaşdırmasıdır. Məsələn də dediyimiz ədədlərə ad qoyuruq biz. Ə, hə, yəni 1-ə deyirik good student, very good student və s. By default student type dediyim şey heç nə yazmasam Bu başa düşür ki, bunun içərisində yazdığım ədədlər int tipindədir. Aydındır? Bax görürsüz int yazanda görürsüz bu biraz ə, solğun rəngdə olur. Niyə yazır? Deyir ki, int is default inam in governing type. Yəni defaultu int dondsuz da yazmaya bilərsən. Amma tutaq ki, mənə 1-dən 15-ə qədər lazım olacaq. Mən çox böyük bir şey istifadə eləməyəcəm. Yaddaşıma qənaət eləmək üçün nə tip seçməliyəm burada? Tutaq ki, byte tip seçirəm ki, hə bu byte olsun amma əksərən bunu seçmirik. Yəni çox vaxt elə bu şəkildə istifadə edilir. Amma bildiyimiz, yəni bu ədədlərə verilən ad mənasındadır deyə. Buna lazım olsa ad verə bilərəm. Byte-dan deyə bilərəm, long-dan deyə bilərəm, amma long çox böyük bir şeydir. Bu qədər şeyə getmir. Yəni mən heç vaxt məsələn praktikamda nə vaxtsa ənamda long tipli şey istifadə. Ənam aşağı-yuxarı 10-15 dənə e, dəyərə verdiyimiz ad mənasında istifadə olunur. Aydındır? Okay. İnamı başa düşdü, bir iki nəfər təsdiqləsin. Cəmal başa düşdü. Başa düşdüm. Hə, bu sadəcə kodu oxunaqlı formaya gətirmək üçündü. Yəni 0 1 tutaq ki 10-a qədər şeylər var. Mən bərabərdirsə 7-yə, bərabərdirsə 9 alsa bax özüm o 9 7 nədir, 2 gündən sonra yadımdan çıxacaq. Gəl gedim hardansə oxuyum ki, bu 7 9 nə deməkdir? Aydındır. Amma bunu belə yazmaq artıq dokumentasiya kimi bir şeydir. Mən 7 9 yox adlandırma elirəm və burdan başa düşürəm ki, kodum nə iş görür. Aydındır, məncə bu sadə bir mövzudur. Okay, indi eee gəlirik datetime-a. Yadına düşsün, bir dənə də mövzu yadına düşdü. Mövzu yox, ey, balaca bir şeydə o da yadımdan çıxıb. Yazım bura const tam. Yəni dəyişənlər var, bir də qiyməti dəyişməz olan bir şeylər var, const. Bunu da birazdan deyərəm. İndi Bu bu şəkildə enam dediyimiz sadəcə bundan ibarətdir. Yəni bunu bilsəz indikalda sizə gemboluna bəs eləyib. Yəni indi burdan nədən bura gəldiyi? Bax day of fix artıq bizə enam verir. Aydındır? Məsələn deyirəm, biz bunu run elədik, indi yerini dəyişək əslində. 2 onda yığışdıraq ki, bura olsun. Okay, bunu run elədik. Okay. Planela Tina verdi, Saturday verdi də. Amma əslində dediyi ki, Saturday enamdı da. İstə, i̇stəyirəm ki, bilim ki, əslində bu neçədir, tutaq ki. Necə indi necə ki, bayaq inti enama çevirdik. Enamı da tutaq ki, çevirirəm intə. Okay. Eyni tərsinəsində elə bil bu Day of week Saturday-nin altında yatan ədədi bilmək istəyirəm ki, əslində o neçənə adlandırıblar Saturday kimi. Aydındır? Görürsüz 6. Saturday verdi 6. Okay? Bu bu şəkildə işləyir. Yəni enum dediyimiz bundan ibarətdir. Sonra date 1-in nəyi var? Baxaq. Məsələn, date 1. Bax day var, day of year var. Day of year artıq nə deməkdir? E, i̇lin neçənci günüdür. Məsələn, 230-cu günü 365-ə kimi onu bilmək üçün lazımdırsa, saat, saat nədir? E, datetime kind. Ha hə, bu Ki, yəni date-in növü nədir? Baq dediyə UTC time var, e, bir də local time var. Yəni məsələn, tarix e, hamının bildiyi sıfır qurşağındakı tarixi ifadə eləyir, yoxsa local tarixi ifadə eləyir? Aydındır? Bunu da məsələn necə eləyə bilərik? Bax, məsələn, deyirəm ki, elə gəlmişkən local zə dedicə başa düşək danə edim. Deyirəm ki, console.writeline date1 .kind Aydındır? Run eləyirəm. Nə çıxır? Local time-dır. Düzdürmü? Çünki 16.12.2021-dir. İndi deyirəm ki date1. date, date time.nowyor. Döymə time now var, bir də var UTC now. Okay, bu da UTC-də olan now-nu verir. Məsələn, indi kində baxıram, İndi kində baxıram, görürəm UTC-dir. Aydındır? Yəni bu ifadə etdiyim tarix hansı tarixi ifadə eləyir, onu göstərir. Bu yəqin ki aydındır da, kind böyük bir şey deyil. Sonra nə var? Iı, date birdə. Müxtəlif bir-bir də maraqlısının üzərindən gedəcəm, sonra bir iki dənə əlavə şeylər eləyəcəyik. Bu belə olanlar bax altda alt, 2-dən işarə var da. Bunlar property-lərdir. İndi property zətfə nə deyəcək? Bu birlərdən metodlardır. Yəni üzərində nəsə əməliyyat edən şeylərdir. Bu da ümumiyyətlə onun içərisində olan nələr isə götürmək üçündür. Property xüsusiyyət kimi yanaşa bilərik. Artıq bir obyekt var, onun xüsusiyyətlərini götürürəm. Metod odur ki, o obyektin içində müəyyən əməliyyatlar eləyirəm. Minute, ma, second, tik. Tik biraz şeyi anlaştı. Ya bunu içinə girmirəm. Tik dediyim böyük bir ədəd olur. Yəni nə işə yarayır? Buna sonra gələr. Yəni böyük bir ədəd verəcək o. Tik nədir? Onu istəsəz özünüz araşdırarsınız. Yəni elə də vacib bir şey deyil. Bax time of day. Bax görürsüz bayaq biz nədən danışacaqdıq? Biz danışacaq date-dən, bir də time-dan. Hansı ki ancaq zamanı ifadə edir. Görürsüz date-in belə də time of day property-si var. Time of day artıq nəyi deyir? Return-da baxırsınız, yazılıb: "a time interval that represents the fraction of the day that has elapsed since midnight." Yəni gecə 0:00-dan indiyə qədər nə qədər zaman keçib, onu ifadə eləyir time span-di. Amma həm də bu onsuz da time deməkdir, da. 0:00-dan indiyə kimi olan vaxt nə qədər keçib? 20 20 dəqiqə 35 saniyə keçib. Bu həm də saat deməkdir, da, 20:35. Aydındır? Ona görə time span-dan time anlayışı təxmini elə eyni anlayış gəlir proso time spend etdikdə daha belə şeylər var. Neçə gün, neçə saat da olar. Biz time spend dedikdə ancaq keçən günün 0:00-dan indiyə qədəri götürürük. Bu da bizə verir 16:35:50. Yəni indiki saatla tarixi verir. Daha doğrusu zaman deyirik də. Birinə date deyirik, birinə time deyirik. Okay, bu da time isə aşağı yuxarı bütün probetlərə dəydik burda. Okay. İndi keçirik, burdan filtrləmək də olur. Bu məncə məndə C#də sizdə məncə sizdə də olmalıdır. Hə indi keçirik metodlara, ancaq metodları filtrliyir. Add var. Addin e, görürsüz içərisində qəbul elədiyi nədir? TimeSpanddir. Add dediyimiz nədir? Məsələn, DateTime-ın üstünə nə qədərsə gəlmək istəyirəm. O gəlmək istədiyimiz şey nə ola bilər? Kim deyə bilər ki, yəni nə ola bilər? Bax Yəni date-in üstünə date gələ bilmərəm də təsəvvür elə ki, bu günün üstünə 10.16.2021-in üstünə 10.15.2021 gəlirəm. Bu məntiqsiz bir şeydir də. Date-in üstünə date-time gələ bilmərəm. Date-time-ın üzərinə gəlib başqa bir tarixi hesablanmaq üçün onun üstünə mən timestamp gələ bilərəm. E, gün deməyət də ona, gündə gələ bilərəm ayrıca. Amma ümumən zaman olaraq uzun ifadə etsək, tarix aralığı gələ bilərəm də. Dəyər bilərəm ki, 20 gün, 30 saat, 20 dəqiqə əlavə ilə time-ın üstünə Aydındır? Bu ta, bu timespan saylarıdır. Ona görə görürsüz default olaraq timespan də bunun. Amma əlavə də var. Bax add days var. Görürsüz double-la value verir. Deyirsən 2.5 gün əlavə elə məsələn date-in üstünə. Add hours var, add milliseconds var, add minutes var, months var, seconds var, ticks var, years var və s. Bunun bir dənəsini göstərək məsələn. Date1.addDays 2 deyirəm. Okay, çapa verirəm bunu. Birinci sətirə baxırıq da, düzdürmü? Hə, neçə ilə də ayın 18-ini verdi mənə. Aydındır. Ayın 18-i 2021 16:37. Eyni şəkildə saniyə gəlsən bu saniyəni artıracaq və s. və sairə. İndi nə eləmək istəyirəm? Eee, dedik ki, bunun default indi date sat azdır, amma ümmi tarixi ifadə edən, tarix aralığını ifadə edən şey nədir? Timespandır da. Deyirəm at, görürsüz bunun qabağında date sad yoxdur. Ümumi əlavə eləmək bir şeydir. Mən isə bunun vasitəsilə mən istədiyim şeyi əlavə eləyə bilərəm. Deyirəm ki, bax time span ha. Hə, bax time span-in də belə bir parse metodu var. Bu string olaraq input qəbul edir. Inputda nə olacaq? Deyirəm ki buna date-imin üzərinə nə gəlmək istəyirəm. Deyirəm ki, gəl e, 30 saat e, 25 dəqiqə 56 saniyə. Aydındır? Yəni bu nəticə time ifadə edən bir şeydir də. Parse elirəm timestamp-nə, çünki qəbul eləyir timestamp-də mən birbaşa bunu ötürənmərəm. Time, deyə, time span de deyib string-dən time span-ə keçirəm. Sonra add eləyirəm. Bu da time span istir deyə time span-i gəlirəm date-in üstünə. Run elədim. Okay, bu exception atır. Could not because at least one of the number is out of range. Nə range-dədi, hə. Saat 30 olmur da, maksimum 24, 23 ola bilər də, düzdürmü? Əgər 30dusa mən gərək günə çevirəm bunu. Aydındır? Yəni saat dediyimiz 24-dən yuxarı yoxdur. Xona görə 23 qoya bilərəm maksimum. Ona görə deyir ki, hər hansı bir part artıq şərtləri ödəmir, ona görə error verdi. Məsələn, elədi bu qədər əlavə eləyəndən sonra növbəti tarix 10.17.2021 16:05:38 verir. Aydındır burası? Yəni deytimin üzərinə artıq ıı, xüsusi bir şey gətirəm. Bunu hətta belə də artıra bilərik. Əm, deməli bunu tag bilmirəm olur yoxsa yox. Bir cə dəqiqə. date time span. Nöqtə, from days from hours minutes seconds. Ça bu qalsın belə. Bunu dəqiq bilmirəm deyə ça baxaq görəsində necə olmalıdı. Dəyiyim ki Burda hər şeyi mən əzbər edə bilmirəm də, heç bəzən bilmək də olmur. Lazım olanda sadəcə baxırıq ki, bu necə davranır, ona əsasən ə karar veririk. İndi TimeSpan.NET-də görsünüz, bunun çoxlu metodları var da. Biz indi Parse istifadə elədik. Parse ümumi anlayışdır. İndi görsünüz, burada başqa metod da var. Məsələn, FromDays deyirəm. FromDays deyirəm, deyirəm ki, nə deyir? Number of days accurate to nearest milliseconds. Yəni ə e, time span-nı yenə eləmək elə istəyirəm. Tarix aralığı deyirəm ki, 2 gündən e, elə bil 2 gün tarix aralığını ifadə elədə, 2 günlük zamanı. Məsələn, bunu da çapa versəm console.writeline time span.fromdays 2. 1-ci sətrə baxıram. Okay, görürsüz nədir? 2. deyir. Artıq bu gün sayıdı. 2.000000. Okay. Məsələn indi böyük ehtimalan şeyin gördüz, strukturun gördüz, nədir? Məsələn mən indi əlavə eləmək istəyirəm ki, bu 5 gün, 23 saat, 25 dəqiqə, 56 saniyə əlavə eləsin. Nətar eləyəcəm? Buna 5. yazıb sonra. Ayissə olur. Yəni deyirəm ki, mən bunu əsvər bilmirəm, də, amma burdan təxmini baxıram ki, o necə eləməyə. Ümid edirəm ki, işləyəcək. <laughs> Sözüm yalan çıxmasın. Okay, görürsüz, ayın edim ikisinə keçdi bu. Aydındır? Yəni bunun tipini tam bilməyəndə necəsə gedib baxıram ki, əslində mən bunu necə əlavə etməliyəm. Gəldim, tutdum ki, belə əlavə eləyirəm. Yəni bu yaddan çıxa bilər də, sonradan belə şeyləri əzbərləmirik. Yəni proqramlaşdırma ümumiyyətlə əzbərləməkdən ibarət deyil də. Məntiqin tuturuq ki, filan şey necə işləyir. Hə yəni, nə isə görəcəm ki, dəqiq əzbər yaddımda qalmayib. Bir araşdırma eləyirəm və yaxud bir başqa bir metodundan tuturam ki, əslində bu necə işləyir. Aydın oldu? Okay ee date-dən də girdiyisində time-a da girdi, sonra date-in başqa metodlarından nə var keçək bir dənə. Daha add days elədikdə, daha add hours-a eləyib baxmırıq da. OBC saatı əlavə eləyəcək, bu OBC millisekond əlavə eləyəcək və s. ee get type code id days daylight saving time ee Ha hə, bu daylight saving time nə deməkdir? Bu bizdəki saat qurşağı çəkilir də, 1 saatdən 1 saat geriyə. Yəni bəzi ölkələrdə çəkilmirdi, bizdə çəkilirdi. İndi bizdə də çəkilmirəm. Bu onu göstərir ki, ümumiyyətlə bu tarix, ə, yəni saat çəkiləndi yoxsa yox. Aydındır? Yəni +4-də tutaq ki, Bakı üçün olan location-a baxır, necədirsə onu yoxlayır ki, elədir yoxsa yox. Subtract nədir? Bəyə ox üstünə gəlmişdir əd Subtract də çıxmaq deməkdir. Yenə tarixdən nəyi çıxa bilərəm? Tarix aralığını çıxa bilərəm də tarixdən tarixi çıxmaq anlayışı yoxdur. Aydındır? Mən subtract-a da girmirəm. Əddin tərsinəsidir. To file time nədir? Commerce by current date Windows file time. Yəni bunlar elə də məsələn bunlar heç istifadə etmədiyim bir şeylərdir. Lazım olsa baxasınız ki, altından nəyi göstərir, çağrarsız baxasınız. Okay? Hə, sonra bir neçə dənə belə stringə çevirməyin şeyləri metodları var. Məsələn, to long date string var. Məsələn, bunu konsola çapa verim. Console.WriteLine to long date string. Məsələn, bu nə verəcək? Birinci sətrəmalı. Məsələn, by default belə bir şey verir. Satır day, October 16, 2021-ci il. Aydındır? Bu məsələn burada culture sad specific eləmək olur. Məsə culture çevirsəm rus dilinə, bu rus dilinə uyğun oktyabr yox, rus dilində oktyabrzad eləməyisidir. Çox bu mövzulara dirmir. Yəni belə şeylər mümkündür deyə bilsəz, bəs eləyir. Sonra to deyək. To nə var? Short date string var. Short date string təxmini bu sadəcə string tipinə çevirəndə necə çevirir? Məsələn shortda 1016 2021 kimi çevirir vəs-əyir. Belə də bəzi stringə çevirmək üçün metodlarımız var. Başqa belə, yəni aşağı bildi aşağı yuxarı bildiyimiz şeylər bu qədər. istifadə etdiyimiz. Yəni qalan nə lazım olacaqsa, metoda baxasız sizə tutar kimsə deyəcək ki, hesabla ki, 200, 300, nə bilim, 200, 300 gündən sonra həmin tarix nəçə olacaq, nə edəcək? Uyğun metodları əd yerləndən və yaxud birbaşa bu tipdə bir şey əlavə edib, tapazsız hesablayasız və sairə. Artıq sizə lazım olduqda siz girib bir-bir metodlara baxasız ki, sizin işinizə yarayan hansıdır, onu götürüb istifadə edəyəsiniz. Aydındır? Time-a da gəldik. Dedi ki, time timestamp ümumiylə iki tarix aralığında vaxtı bildirir. Amma ə, keçən günün 0:0-dan indiyə qədər olan aralıqda zaten elə zamanı ifadə eləyir dər keçən günün 00-00-dan 20:45-ə qədər olan vaxt elə 20:45 00 nədirsə o zətn elə zaman demək olur. İndi məsələn belə bir şey deyək. Bu UTC-ni elə çevirəy Naoya. İndi bir də deyirəm ki sonra məsələn deyirəm necə ki time span-dan bax belə keçdik, parse elədik. Eyni şəkildə date-də də mümkün. İndi bir dənə date-i götürürəm, deyirəm var date 2 Bunu artıq stringdən gəlir. Tutaq ki, kimsə input olaraq verib konsoldan. Mən onu çevirmək istəyirəm. İndi konsoldan götürməyəcəm, elə hardkod olaraq yazacağam. İstəsəz oradan da götürmək olar, yəni. Hə, nokta parse deyirəm. Bunun da yenə hmm, kimsə onun statik funksiyası məsəl bu məsələn də 10.16.2021 var, 10/16/2021 var. Parsla Pars, -pars Exactdə məsələ odur ki, yəni spesifik deməliyəm ki, nöqtəlidir tarix, nöqtəlini çevir, əks halda error atacaq. Pars isə biraz qlobal işdir. Slash-la da yazsam götürür, nöqtə ilə də yazsam götürür və s. belə bu şəkildə try də keçən dəfək kimi eyni məntiqlə işləyir. Yəni exception atmır çevirə bilməyəndə bul dəyər döndərir. Bir də out tipində value çeviribsə value-sunu döndərir. Də yəni ona görə bu təkcə parse deyənəcəm obyektlər bildiyimiz mantiqlərlə işləyir. Hə, nə deyirəm? İndi deyirəm ki, ə, məsələn 16, yox, deyim 2 gün qabağı da 14.10.2021 saat, nə bilim, neçə olsun. 23 59 59. Date 2 də budur. Aydındır? Yəni bu da string-dən DateTime-ə keçmək üçündür. İndi deyirəm ki, bax Date 1. Date 2-nin fərqi mənə nə verəcək? Nə tipdə bir şey verəcək? TimeSpan. Va, ha, hə, OK. Bax məsələn var deyirəm. Var dedik ki, nə edir? Özü C# avtomatik başa düşür ki, o 2 fərq nədir? avtomatik olaraq onun tipini təyin eləyir. Var məsələn time range deyək, time range bərabər date1.date2 desəm. Bat gəlirəm baxıram ki, time range-in tipi nədir? timespanddir. Amma bu şəkildə yazılış yenə deyirəm, var üçün əslində bilmək olur, amma gələk yuxarıda gedim date1-in dəyəyin baxım ki, tipi datedir və s. ona görə bu tipli şeylərdə Kodun özündə dəyək yoxdur da bu time, time spent tipdə. Ona görə bax bu tipli şeylərdən məsləhətdir ki, tipi birbaşa olaraq yazaq, var yazmıyaq. Aydındır? Hə, time range verir mənə. İndi məsələn bir də konsola verə görək bu nə çıxardı? console.writeline time range. Ən birinciyə baxırıq da yenə. Bir şey yazıram. Oh, nə deyir? 14 10 was not recognized as valid. Hmm. Yaxşı, əsəbləşmə. Gəl neçə deyək? 10 deyə. İndi bunu deyəcəm, niyə belədir? 10 16 2021. Okay. <coughs> Bax, görürsüz nə verdi mənə geri? Ee, minus 10 16 yox da 10 14 idi də bu, düzdürmü? Bunu niyə dəyişdim bura? Mənim bu by default kompüterim şeyindən götürür. Iı, tarix stilindən. Bax görürsüz məndə 1-ci 1-ci ay gəlir o. Hə, 1-ci aydır ona görə bu exception atır. Yəni Düştü bu ardıcıllıq, hə, ardıcıllıq ona uyğun olmalıdı. Okay. Eee, plan eləyirəm buna. Hə. Ça bunu bir ildə, il il fərqi deyili. Burada sadəcə gün verir. Bayaq onsuz da belə bir şey görmüşdük də, düzdürmü? Gəl biraz 2021 yox, bunu verək. Tutaq ki 2019-lara. Bunu da 10-cu ay yox, 8-ci ay eləyək ki, içində fərqində ay da olsun, gün də olsun vəsaitə hər şey olsun. Okay? Okay. Bax görürsüz? Bu görürsüz nətər verir? 793 gün. Hə, 700, yəni ilin zat il zat hissəsini vermir. E, stringə verəndə gün.time verir. Aydındır. Amma istəsəm bunun time range-ndəki istənilən şeyi çapa verə bilərəm. Nə mənada deyirəm? Ə, e, indi yaxşıdır ki, guest string-lə ifadə eləməyə. Keçən dəfə cama sen yazmışdın da, deyəsən, o time range-də nə sə yazmışdın, düz gəlmirdi işlər. Vaq, stringə çərmək üçün müxtəlif metodlar var. Məsələn, daha doğrusu e, belə formatlı string eləmək üçün də məsələn deyirəm var string result. Yadıma düşür ki, bəzi şeylər deməmişəm, ona görə ortada deyirəm. Yenə bu problem deyil də, sonuçı da mümkün qədər sadə getməyə çalışırıq. Başa biraz getdikcə artıq görürəm bu lazımdır deyirəm. Aydındır? Bax məsələn, demək istəyirəm ki, time budur, amma e, il budur və s. belə bir şey. Deyirəm ki, time range is belə bir məntiq var bunun qabağına dollar işarəsi qoyuram bir dənə buna string interpolation deyirlər bunu dollar işarəsi qoyandan sonra stringin içində belə bir mötərizə atsam artıq C# kodunu bura yazmaq olur C# kod deyəndə bura dəyişən qoyur məsələn time range is time range deyirəm artıq görürsüz bu bunu götürür vergül ə, year difference is nə yazıram time range in nöqtə ə burada il yoxmuş days hə bunu başa versən burada il yoxmuş bura il lazım olması üçün gərək günləri zadı bölüm belə eləyə bilərik də days bölünsün Ə məsələn 365, düzdürmü? Belə bir məntiqlə də gedə bilərik. Tam neçə ili var. Ə və s. bu stringi birləşdirmək üçün də məsələn date is deyə elə. Buna da deyək timespan.date. okay. Sonradan artıq console.writeline time range demirəm console.writeline belə bir şey deyirəm string result. Okay. Gəlirəm indi yenə ilk dənə çıxışa baxacam. Bax görürsüz bu bu şəkildə e, düzlü qoşdu. Time range is verdi bunu. Year difference is 2. E, days is 793. Okay. Bu şəkildə görürsüz müxtəlif 2-3 dən stringi birləşdirib bir şeylə ifadə eləyə bilərəm. Birdənə də başqa bir alternativ metodu var. Amma həmişə bununla ifadə etmək yaxşıdır, çünki kodumuz oxunaqlı olur, həm də tutmaq olur. Amma bəzən mümkün olur ki, işlər o qədər dinamik olur ki, bunu istifadə eləyə bilmirəm. Bu şəkildə string düzəlməyin bir dənə də başqa yolu var. Buna da deyirik var string result result 2 deyirəm bərabərdir. Buna deyirəm string nöqtə format. Okay. Stringi mirror metodudur. Nə deyirəm? Deyirəm time range yuxarıdakını elə bil belə yazmaq istəyirəm da. Aydındır? Buna deyirəm 0. Buna placeholder deyirlər ki, yəni placeholderı qoyuram. Sonra onu hansısa dəyərlərlə dolduracağam. Gəl bu difference-də slim ki biraz sadə olsun ə eynisində year is ikinci deyirəm placeholder-ma kimsə gələcək görürsüz. Bu mən indi əlavə bir tool-da istifadə edirəm. Sizə məsləhət görmürəm hələ onun. Ona görə məndə o tool görürsüz, bunları yaşlı şəkildə işarə eləyir. Nə deyir? Ə, non existing argument format niyə belə şey çıxır? Çünki hələ buna dəyər verməmişəm. Bax sıfırın yerini nə dolduracaq, birin yerini nə dolduracaq. İndi dəyər doldurandan sonra görəcəksiniz ki, altındakı bu dalğalıq xətt gedəcək. Məsələn, date is 3-ə. 0-dan başlayaraq nömrələr qoyuruq. Sonra deyilir ki, ardıcılıqla sıfıra nə oturacaq? Time range, düzdürmü? 1-ə nə oturacaq? 1-ə də otururdu bu value da. Time range böyünsün 365 gün kopyalayıram da doğrun. Konfiir edirəm amma düz yerə kopyalamıram. Hə, o birisi də time range.date. date. Deyiz. Okay. Bunu da alta çapı verirəm. string result 2. Okay. Run elədim. Ha, hə, 3 yox da 1-dən sonra nə çıxır? 2-dən sonra təbii ki, 2 gəlir, amma biz 3 yazmışıq, ona görə də error atır. <laughs> okay, run elədim bunu. Görürsüz, bu ikisi də tamamilə eyni şeydir. Aydındır? Ümumiyyətlə bu string interpolation tag bilmirəm, yəni təzədir də C#un hansısa versiyasından sonra gəlib. Əvvəllər ümumiyyətlə ancaq belə bir şey ifadə eləyirdi. İndi bax məsələn, C#un belə İndi mən istifadə etdiyim tool biraz ağıllı tuldu. Bu başa düşür ki, bunu mən elə string interpolation ilə ifadə eləyə bilərəm. Bax görürsüz, burada mənə çıxarda ki, use string interpolation, avtomatik bunu çevirir elə yuxarıda yazdığım stilə. Aydındır? Yəni prosto bəzən məcbur oluruq. İndi o məcbur olduğumuz hallara gələndə baxar. Məcbur oluruq ki, belə bir şey istifadə eləyək. Sonra bir dənə də deyim onun da üstündən keçim. Ə Elə bu konsolun özü var ha. Konsolun özü bu 0 1 2-ni başa düşür. E, yəni konsolun özü konsol.WriteLine metodu özü onu başa düşür. Məsələn nəyi demək istəyirəm? Birbaşa siz bunu string format yox. Bunu belə eləyib başqa yerdə istifadə eləyə bilərsiniz, amma konsol üçün buna ehtiyac yoxdur. Yəni konsola elə bunu yazsaz, əlavə də üstünə gətirib bu üçünü qoysaz, belə. Bu işləyəcək. Ümid eləyirəm ki Səf hatırlamırımsa işləməyir. Mötərzən biri artıq olmur. Mötərzənin biri artıq time range, hə, burdakı mötərzə artıqdır. Ümidi deyirəm ki, işləyəcək. Okay, görürsüz üçü də eyni şey oldu. Aydındır? Yəni konsolda belə bir şey sizə lazım olanda bir də string format eləməyə ehtiyac yoxdur. Elə birbaşa 01 eliyib ötürə bilərsiniz. Məsələn Cəmalda biz belə bir şeyə baxmışdıq. Cəmal burada placeholder qoymamışdı, belə qoymuşdu. E, tutsaq ki belə də heç bir placeholder, amma bura nəsə dəyər ötürmüşdü. Yadıma gəlir Cəmal vergüllə. Yəni A, bu sonluqda çap olunan şey budur. Sadəcə yer yoxdur deyə bu qoymaq, ha, bu qoymur. Mən buna yer qoymalıyam ki, belə olsun və yuxarıdakı eyni stringlə plusla azla birləşdirməliyəm, amma məsləhət görülən A. yol budur. Aydındır? Bu da string interpolation. Deməli datetime-dan danışdıq time-dan danışdıq, time-span-dən danışdıq. Time-span-lə time anlayışı dedik ki, eyni şeydir. Keçən gündən olanda zaten həm də time-span ilə zamanı ifadə etmiş olur, saatı deyək. Okay, 1-2 də nə bilmədiyimiz, keçsmədiyimiz, demədiyimiz mövzular vardı. İnamdan danışdıq, string interpolation-dan danışdıq vəs-əirə. Bura qədər bu dərsdə anlaşılmayan bir şey varmı? Birçi nəfər təsdiqləsin. Məncə rahat mövzulardır, düzdürmü? Marahat deyəndə biraz maraqlı mövzulardır, artıq praktikidir. Düzdürmü? Marahat mövzularda. Hə. İndi bir dənə də konstantı deməmişik. Bir dənə konstant deyim. Biz deməli dəyişənlər keçdik. Dəyişən qiyməti nədir ki, mən o qiyməti sonradan dəyişə bilərəm də. Amma bir dənə konstant da. Yəni dəyişmə, sabit deyə bir şeylər var ki, hansı ki, onları dəyişə bilmirəm. Yəni onu elan ancaq elan ediyəndə ona dəyər verə bilərəm. Ondan sonra onun qiymətini dəyişə bilmirəm. Buna da konstant dəyişənlər deyirlər. Bir dənə onu da deməmişəm. Onu da yadıma düşmüşkən deyim. Constat ədədin bax int, tutaq ki, pi ədədi var da, düzdürmü? Necədir? 3.14-dür. Mən bunu bu şəkildə eee onu double eləməliyik də, düzdürmü? Hə, double pi 3.14 deyirəm. Amma bu 3.14 nədir? Kimsə proqramma məsəl double pi qoymuşam, kimsə proqramımı istifadə eləyir götürəcək, yazacaq ki, pi bərabərdir 5.67. Bunu eləyə bilər də, düzdürmü? Amma mən necə isə deməliyəm ki, bu pi dəyişməz ədəddir. İndi misal olaraq pi-ni götürürəm, çünki pi özü də sabitdir, də, düzdürmü? Hə, nöqtə pi-ni mən necə isə eləməliyəm ki, heç vaxt dəyişə bilməsin. Yəni bu sabittir. Proqram mərzində dəyişməməli. Aydındır? Ona konstant ıı, dəyişənlər deyirlər, dəyişənə yox, elə konstantlar deyirlər. Konstantın adi dəyişəndən fərqi yadınız olar ki, sadəcə qabağına const yazırıq const yazandan sonra artıq görürsüz bu nə deyir. Deyir ki local constant p is immutable. Immutable yəni dəyişməzdir. Immutable, mutable hərəkətlidir, immutable yəni dəyişməzdir. Nam asem target masb assignable value property nəsə. O şeyində budur. Yəni immutabledır, kimsə bunu dəyişə bilməz. Yəni constant dediyimiz sadəcə bundan ibarətdir ki, yəni dəyişənin qabağına const qoysaq, bunu heç kəs dəyişə bilmir. Sadəcə bax bunu belə də eləyə bilmərəm. Bağ belə də eləyə bilmərəm. Çünki mən bunu konstantdsa, deməliyəm ki, bu neçədir və bu sabit qalacaq. Buna dəyər verməsəm, kompayler bunu qəbul eləmir. Bax görsün nə yazır. Constant initializer is missing. Yəni mən bunu illaki ilkin dəyər verməliyəm ki, bu dəyər də sabit olan hissə. Artıq bundan sonra bunu heç kəs dəyişə bilmir. E, burası aydın oldumu? Məncə bu da rahat idi. Ona görə konstantı da keçdiyimizə görə Bunu da silirəm burdan. OK. Biz deməli bu slaydı qoturduq. Date time-dan, TimeSpan əlavə olaraq bir inamla da səhfdən keçdik. Konstantlardan aşağı-yuxarı bizim tiplərlə əlaqəli hissəmiz başa çatdı. Yəni biz tipləri qoturduq. Artdıq bütün tiplərdən nələrsə yaradıb üzərində iş görə bilərik. Operatorlar keçdik, nə bilim nəsə ən azından ağlımıza gələn bəsit bütün cür hesablamaları eləyə bilərik. Məsələn, tənliyi götürüb həll eləyə bilərik. Tənliyin riyazi ifadəsini bilsəy, yəni onu koda daşıya bilərik rahatlıqla. Nə bilim, kimisə ad soyadını alıb üzərində dəyişikliklər eləyə bilərik. Hə bunların çoxəsində praktiki şeydir. Yəni veb sayt sat yığırıq, tutaq nəysə proqram yazırıq. Lazım olacaq ki, nə bilim, filan, tutaq ki 30 gündən bir adamdan pul tutmalıyam, baxmalıyam ki indiki tarixlə sonuncu pul tut tarixi ilə arasındakı məsafə 30-dan böyükdüsə yenidən pul tut denək ki sonuncu pul tutduğun vaxt artıq bu gündür. Yəni bunlar hamısı date ilə işdir. Yəni misal göstərərəm də ümumiyyətlə. Yəni bunlar basicdir. Artıq bundan sonra bir dənə array də deyəcəm. Array də biraz vacib mövzudur. Sonra keçəcəyik artıq loop, if else statementlərə vəs-sayır. Artıq keçirik bura array anlayışına. Array anlayışı riyaziyyatda biraz yaxşı olanlar üçün daha yaxın mövzu gələcək. Riyaziyyata uzaq olanlar üçün biraz çətin gələ biləcək, amma çətin gələn hissələrdə mən aydın deməyə çalışacağam ki, problem olmasın. Aydındır. Yəni arrayləri də yəni arraylərdən daha rahat şeylər var, mən onlara növbəti dərsdə də gələcəm. Prosta arraylər basic deyil. Bir çox yerlərdə də istifadəsi var deyə bunları deməmiş getmək istəmirəm. Aydındır. Ona görə bu köhnə kodlarım itməsin deyə Bunun adını dəyişirəm. Bu main 2 idi. Bunu qoyaq main 3. Bir dənə təzə main metodu yazıram. Deyirü ki, static void. Bax məsələn bu static nədir, void nədir, nə bilim nəsə. Buların hamısını keçəcəyik, yaxşı? İndi mən sadəcə lazım olan hissələri deyirəm. Yəni void nədir, public nədir, class nədir, namespace-siz adı desən birinci dərslə demişdik, kitabxanazad import eləyirik bulara zədə demişdik də de, hansısa kitabxananı import eləyirik. Bu namespace dediyimizdə bizim kitabxanada elə bil ki, sabah biz bunu desək ki, kimsə istifadə eləsin, o artıq using lesson 4 deməlidir ki, burdakı şeyləri istifadə eləyə bilsin. Aydındır? Yəni ümumən deyirəm ki, burada olan bütün sintaksisləri biz öyrənəcəksiniz də. Yəni koda baxanda tam olaraq başa düşərsiz ki, bu nədir, bu nədir, bu nədir, bu nədir. İndiki halda sadəcə lazım olan hissələri toxunub gedirəm. Okay. İndi burada da danışacağıq nə nədən? Array-lərdən. Array. Array, array dediyimiz riyaziyyatda vektor anlayışı falan vardı, də yəqin ki kimnəsə xatırlayır. Vektor deməkdir. Yəni e, vektorda var idi bir ölçülü, nə bilim çox ölçülü və s. E, i̇ndi biz vektor anlayışına girmədən arrayi necə ifadə edə bilərik? Biri var ki, məsələn e, int ədədi Bir də var ki, int ədədlər ardıcıllığı aydındır. Int ədədlər ardıcıllığını ifadə etmək üçün bir tip olmalıdı necəsə ki, mən bu tiplə o ədədlərimi daxil eləyə bilim. Məsələn, istifadəçidən 5 dənə ədəd alıram, sonra o ədədlər üzərində nəsə əməliyyat görürəm. Bir də var ki, 5 dənə ədədi ayrı-ayrı dəyişəndə tutum. Bir də var necəsə bir yolla onların hamısında bir dənə nəyin seçində tutum, onlar üzərində iş görüm. Aydındır? Buna deyirik bir ölçülü array. Array-in sintaksisi nədir? Məsələn, array nə tipində olacaq? Ola bilər 5 dənə ədəd olar, 5 dənə double ədəd olar, 5 dənə string olar, 5 dənə bool olar vəs-sairi. Mənim tutaq indi deyirəm ki, int tipində olacaq. Yazıram int. Qabağına 2 dənə mötərizə qoyuram. Məsələn, deyirəm ki, array one bərabərdi new int array. Buna da Bura nə yazmalıyam? Bura deyirəm ki, bu array neçə ölçülü olacaq? Deyirəm 5 ölçülü. Yəni 5 dənə int tərədini bunun içərisinə yığacam. Aydındır? Sonra nə deyirəm? 5 dənə deməyəcəm, 3 dənə deyək. Okay, indiki halda nədir? Mənim bir dənə array-im var. Deyirəm ki, 3 elementli olacaq. Amma hələ halızda bilmirəm ki, bunun birinci elementi nədir, ikinci elementi nədir, üçüncü elementi nədir. Aydındır? Array-in elementlərinə müraciət də eyni şəkildə bu kvadrat mötərizə ilə olur. Bu tipdir, yəni array-i belə ifadə eləyirlər. int 2 dənə kvadrat mötərizə. Array artıq deyirəm ki, array-in 0-cı elementi 0-cı elementi bərabər olsun 5-ə. Deyirəm ki, array-in 1-ci elementi bərabər olsun 6-ya. Bu 3 3 ölçü deməkdir. Hayır, o demək deyil ki, hər 0 3 də olacaq. Yəni 3 olduysa maksimum ə indeksi sıfıra kimi ola bilər. Yəni say saydan söhbət gedir ki, say 3 dənədir. Yəni a, say 3 dənədirsə, proqramlaşdırmada hər şey 0-dan başlayır da, saymağa. Count 0-dan başlayır. E, məsələn, 19-a. Aydındır? Yəni bir dənə dəyişən ifadə elədim. Görürsüz, ancaq o dəyişənlə gedirəm ki, bunun 0-cı elementi 5 olsun, 1-ci elementi 6 olsun, 2-ci elementi 19 olsun. Məsələn deyirəm ki console.writeline array1 1 0 deyək. Üstə gələk array 1-in birinci elementi, üstə gələk array 1-in ikinci elementi. Okay, məsələn deyirəm, bura da bir dənə yazıram console.readline. Run elədim. Nə deyir? static main. Main 4 yox, bunu main qoymalıyıq da. Main metod lazımdır ki, o icra olsun, düzdürmü? Okay, cavab çıxdı 30. 30 deyim bunların cəmidir. İndi deyə bilərsiniz ki, mən məsələn Bunu belə eləməkdənsə, elə 3 dənə dəyişən götürərəm, ondan ifadə eləyərəm də çox da böyük bir şey qazandırmadı məni. Aydındır? Alın məsələ odur ki, məsələn bu 100 ölçülü ola bilər, 1000 ölçülü ola bilər və s. və bu sintaksisi biz heç belə də yazmaya bilərik ha. Ya, məsələn deyirəm, nə yaza bilərik? Bir-ikidən keçmədiyimiz şeydən gələcəyəm, amma elə deyəcəm ki, növbəti dərslər dağısan olsun. Məsələn dövr operatorları keçəcəyik, deyəcəyik ki, onda fə filan işə elə və yaxud necə isə belə bir şey. Bax indi burada deyirəm ki bir dənə iterate yəni birinci dəfə başlayıram. Nə edirəm? Deyirəm sıfırdan başla, nə vaxta kimi başla? Array1-in .length-inə kimi, yəni 3 dəfə, düzdürmü? Hər dəfə i-ni bir dənə artır. Bu operatoru keçmişikdə, düzdürmü? Sonra nə ilə? Məsələn, bir dənə artıq bir dən proqram yazıram. Array-in elementlərinin cəmini tapan. Deyirəm ki bir dənə sam adda dəyər götür. Bunların cəmini sonra yazarsan bura. Eləvə ki əvvəl belə idi, tutaq ki. Əvvəl belə idi. Sam, sonra tutaq ki bunu çapa verirdim. Belə bir variantda. İndi ikinci bir cür yazmaq istəyirəm bunu. Yəni bu o demək ki boyu 100 ədəddə olsa, mən hamısını yazmayacam ki belə cəmini tapaq. Ardındır. Sam 1 yazıram. İndi bu dövr operatoru keçəcək. İndi ikinci halda Başa düşün ki, bu neynəməyə çaşır? Sintaksisinə fikir vermin. Deyirəm ki, ərin elementləri sayda davam elə, hər dəfəsində bu E0-dan başlasın, hər dəfə 1-1 artır, o vaxta kim ki bu 3-dən kiçikdir. Yəni 0, 1, 2-yə qədər gedəcək, də yə. Aydındır burası? Cəməl aydın olur? Səndən soruşuram yenə. Aydın, aydın. Okay. Artıq cəmləmək üçün mən hər dəfə nə edəcəm? Deyəcəm məsələn, 1-ci dövrlə bu gedib çıxacaq array-in 0-cı elementinə də, düzdürmü? Deyəcəm ki, sum plus bərabərdir. Plus bərabərdir nə deməkdir? Sum bərabərdir sum plusda. Yəni hər dəfə sum-ı, sum-ı yox, əslində sum-o bilsin məqsədi. Sum biri. Sum1 bərabər olsun sum1 plus array-in i-nci elementinə. Artıq görürsüz, birinci demirəm, dövrə deyirəm. Yəni neçənci dövrdədirsə həmin elementin götürsün. Okay. Nədir, nə nədir bu? local use unassigned the hə, tab default olaraq dəyərini 0 götürürəm deyək ki unassigneddan və deyirəm ki hər dövrdə bunu artır filan qədər bunu da deyirəm ki ə yana string interpolation istifadə eləyək deyirəm sum is sum bir yerdə sum 1 götürmüşdün sum1 is sum1. Okay. Plan elədim. Haydi bakalım. Okay, görürsüz 2.30 verdi. Yəni mən artıq görürsüz array-nən, yəni elementlərinin cəmini sadəcə n-ci elementinə hər dəfə dövr gedərkən müraciət eləyə bilərəm. Artıq yəni mən int ədədlərinin toplamına baxa bilərəm. Yəni 100 dənə int ədədinin bir yerdə olan halına baxıram və s. Aydındır? dəfə verə okay. okay. bilərsən ha? Hə? Ha, hə, bir. Bu yazılı da new is 3 sənəd. Yəni təs ki orada bizim 50 dənə intimiz var. Arxa da int samol ərdəylərin hamısını bir-bir göstərməliyik Məsələ, hə, biz. Məsələn, ərdəy bir. Məsələn, bax 1, gəl elə sırf sənin dediyin çeyn üzərindən gedək. Tutaq ki, deyək ki, bir dənə 50 elementli intim var, düzdürmü? Bu nəzərdə tutsanda. Demək sizə ki mən buna qiymətləri necə verməliyəm də? Yəni hansı göstərməliyəm? Tamam. Ay amma. sağ ol, başa düşdüm. E, mən nə edim? Hə. Tutaq ki ərək 2 deyək bunu. Gəl bunları ataq bunun dal arxına. Yəni sual verməsən də elə yerində cavablayım. Bax, tutaq ki 50 element verirəm. Eee hə. mən nəyə basıram nə bu cünəb alır. Hə. Namlok 50. Okay. Bu 50 dənə elementə dəyər vermək ə, müxtəlif cür ola bilər də. Baxırsan bu 50 dənə ədədi hardan oxuyursan? Ola bilər ki, database verilənlər bazasından oxuyursan. Elə də bir-bir mənim sətmir. Gedirik verilənlər bazasından gətiririk 50 dənə elementi, birbaşa olaraq mənimsədilir buna. Aydındır? Tutaq ki, indiki Aha. halda biz istəyirik ki, nəsə daxil edəyəm. Məsələn, hamısını verməyəyəm. Belə də edə bilərəm. Tutaq ki, deyirəm 50 dənə elementi istifadə etmə məcbur eləyirəm for-un içində hər dəfə console.readLine deyirəm. Deyirəm ki, mənimsət, mənimsətdiyinə də array 2-nin i-nci elementi bərabər olar console.readLine-a. Tutaq ki, 50 dəfə səni məcbur eləyəcək, nəsə girəsən. İndi bu yaxşı case deyil, elə şey olmur də 50 dəfə nəsə. Am ümumiyyətlə böyük Baya. şeylər hardansa gəlir. Ya vebdə bir request atıram oradan gəlir, ya database-dən gəlir, ya hardan. İndi Sən özümüz bizə əsas hə, funksiya da hə. burda şey. Hə, əsas funksiyadır ki, yəni 50 element olanda e, beləs. Məsələn, özümüz nə edə bilərik? Bax bu new-u da keçəcəyik. New əsasən reference tiplərinə infer. New dediyimiz deyirsən ki, get yaddaşda 3 dənə int elementi üçün yer ayır. Artıq bu keçən dəfə basit şəkildə toxunduq. Dedi ki, reference tiplər adət başqa bir yaddaş yerində saxlanılır da. Çünki bu 3 yox 50 dənə ola bilər. Belə buna böyük yer lazımdır. Aydındır? O başqa yerdə saxlar. New dediyim həmin yaddaş sahəsini ayır deməkdir. New görürsüz? Şey tiplərdə, value tiplərdə new demirik. O by default olaraq onsuz da yer ayırır və sadə deyirik həmin yerin qiyməti 0 olsun. Amma referans tiplərdə belə new-dan istifadə edirik. Aydındır? İndi bax məsələn, ərli 2-yə gəlmişdikdə belə bir klassımız var, random. Random nə deməkdir? Kimsə ingiliscə bilirmi mənasını? Yəni, qarışıq da. OK, random dediyim təsadüfi bildi. Təsadüfi, təsadüfi bir şeydir. Təsadüfi. Aydındır? Məsələn deyirəm ki, 50 dəfə davam elə, düzdürmü? Hər dəfəsində mənim hələ ki mənim sətməyə işin görürəm də, R2-dən gedir söhbətimiz. Deyirəm ki, R2-yə 50 dənə element vermək istəyirəm. Məsələn deyirəm. İndi bu dedik harda database-dən gələcək? Prosto indikator database olmadığımdan mən necəsə demək istəyirəm ki, 50 dənə elementə qiymət verim, düzdürmü? deyirəm ki, array 2-nin n-ci elementi, yəni hər iterasiyada eləyidə bu. Hər dəfə gələndə həmin n-ci element bərabər olsun nəyə? random.next. Random belə bir next əməliyyatı var. Bu next dedik, yəni növbəti təsadüf ədədi mənə ver deməkdir. Aydındır? E bu heç nə verməyəndə integer-in rencində bir ədəd verir, amma istəsək e aşağı və yuxarı sərhədləri verə bilər. Deyirəm ki, hər dəfə mənə 0-100 aralığında bir ədədi mənimsət buna. Aydındır? Sonra da lap elə burada da mənimsədə bilərəm. Birca başqa bir dövr eləyə. Tutaq ki, bura mənimsədi, qutardı buranı, düzdürmü? İndi bir dəfə də başqa dövrünə təzədən bu elementləri çapa vermək istəyirəm ki, hansı elementlər idi. Aydındır? console.writeline deyirəm array-in-in ikinci elementi. Yəni əslində yuxarıda da verə bilərdim, ha, mənimsədib sonra çapı verə bilərəm. Əslində elə bəlkə burada da eləyə bilərəm, çox çətin olmasın. Bax belə. Okay. Saturnos da mənimsəddim array-ə, sonra çapı verirəm və bu 50 dəfə davam eləyəcək 50-yə qədər. Aydındır? Okay, plan elədim. Ha, hə. ya yeah. Əh. Və console.writeline-ı sadəcə belə çağırsam, bu nə edəcək? Boş bir sətr buraxacaq, düzdürmü? Console.writeline bir də yazıram ki, yəni dəq görək hardan başlayır. Məsələn, array elements is array elementsla belə-belə eləsəm, bəs eləyir. Okay, run elədim. Okay, burada bir boş sətir buraxdı. Array element artıq görürsüz 50 dənə elementi 0-100 aralığında nəsə bir dəyər verdi. Aydındır? Artıq növbəti dəfər də bu dəyərlərlə nəsə şeyə. İndi bu real hal deyil, 100 dənə təsadüf ədədi, amma yəni sənin Camal dediyin şeyə gəldim ki, məsələn belə bir şey də eləyib mənim səhv mə olur. Yəni 50 dənə şeyi bir-bir istifadəçiə daxil eləmək, buna user experience deyirlər də. Yəni o proqramı heç kəs istifadə edə bilməz də sabah. Yəni 50 dəfə nəsə məcbur eləyəsən. Aydın oldu. Hə, OK. Ha, hə, R, -R, -R deyədiyimiz budur. İndi bax bir dənə bu bu çi var initialize. Bu konstant ədəddir. Yəni belə deyək, bax. Ə deyək ki int length deyək bərabər int length bərabərdir 5. Bunu belə verə bilərəm length int ə, nöqtə, .parse console.readLine Okay, bax lazım olsa, yəni bu length-i burdan da verə bilərəm. Yəni kimsə daxil etsin nəsa ölçülü, sonra bunu ə gətirib bura verə bilərəm. Aydındır? Yəni burada müxtəlif variantlar var. Amma əsasən array sabit ölçülü olur, 3 qoyur. Hətta məncə yadımda qalan elədi ki, əvvəl ümumiyyətlə buna dəyişən vermək olmurdu. Yəqin ki, hansısa versiyadan sonra olub. Məsələn, heç mən o mövzulara qayıtmamışam. Əvvəl bura ancaq konstant ədəd vermək olurdu. Ə e okay. <coughs> readonly struct. Nədir? readonly struct. Tamamdır. Məsələn. Okay. Yəni mənim yadımda qalan əvvəl bunu eləmək olmurdu, amma indi böyük etimadla bir dəfə verirəm. Yəni məqsəd nədir? Bu intə bir dəfə verdimsə 3 və yaxud istifadə daxil ediyən bir şeyi sonradan bunun ölçüsünü daxil edə bilmən. Məsələn, burada R Demərri 3 demişəmsə 3 ölçülü də 3 elementi var. Artıq 4-cü elementi desəm, 4-cü elementi, yəni 3-cü mövqeydə duran olur da, 0-dan başlamışıq deyə. Məsələn bu 45 vermişəmsə mənə error atacaq. Aydındır? Məsələn bu da indi çox qarşılaşacağımız error tiplərindən biridir. Hə konsol.readline istəyir məndən. Burada belə bir şey yazmışam deyə. Görürsüz nədir? System Index out of range exception. Yəni 3 out of range-dədir də, yəni 3 yoxdur deyə error atır. Aydındır? Yəni ona görə bu neçə ölçü demişəmsə ondan qırağa çıxmaq olmaz. İndi array üzərində başqa nələr eləyə bilərəm? Hərəy bildiyimiz müəyyən tipdəki ədədlərin ardıcıllığıdır. Is fixed size integeri bunlar çox da istifadə olunur. Bunlara girmirəm. Başqa bunun nəyi var? set value var, nənin hansı indeksə hansını ə, mənimsət. Artıq bu ə, ümumi bir metoddur. Yəni array bir yox, deyəsən ki, birinci mövqeyə bunu mənimsət. Bu da value tipdədir ümumi. Heç mən bunu nə vaxtsa istifadə eləməmişəm. Prosto baxdıqca görürəm mən də. Yəni ən çox dediyim ki, arrayni istifadə elə, elə mən istifadə etdiyim şəkildədir. Elementlərə nəsə dəyər verdi, sonra o dəyərlərlə nəsə iş gördü. Sonuçda bir neçə intim toplusu deməkdir. Bir neçə stringin toplusu. İndi mən sadəcə int-dən dedim, stringdə də o eyni şəkildədir. Bir də maksimum bunun metodları var. Məsələn, min var. Görürsüz, bu artıq systemlinin link deyə bir kitabxana var. Bax, onun içərisində maraqlı metodlar var. Məsələn, array-in 100 elementi varsa, .min deyib minimumu tapa bilərəm. max deyib maksimumu tapa bilərəm order by eləyə biləram. Məsələn, artan sıradə düzə biləram, azalan sıradə düzələ biləram. Order by descending. Həttaca birini eləyə də bilərik. Artıq bunun üçün bayaqki yol seçməliyəm. Çünki birinci gələ tam initialize eləyim, sonra order by eləyim də, düzdürmü? Daha doğrusu sonra çapı verim. Bax bunu yığışdırıram. Gəlirəm bura. Bax elə bir ki sağ ki 50 dənə elementlərin ardıcıllığını götürdüm də, düzdürmü? Sonra deyirəm ki, array 2. order by descending. Bax nə yazır? Bir sort the elements of sequence is descending order according to a key. Array 2-ni mən sədirdim, array 2. descending. -ə. Burda bir dən sintaksis yazmadan girmək istəmirdim bu mövzuya amma ki nəsadə buna var var result deyə nəsə bu elədimə fikrəmi bir dənə nəticə alınsın. biraz bunun üçün qazan. Əray ha, hə, burada yer qalıb ona görədir. OK. Ha, hə, burda nəsə input qoymuşuq. Array elements 1077. Bu əslində ha burada array yox result.i Naysə bunu boş verin. Bunu demək üçün böyük şeylərə girəcəm. Bunu boş verin. Bax object başqa mövzulara girəs oldum. Bax bu dediyim var. Bax siz görsəz sistem.linkib avtomatik əlavə edir. Bəyə etimalən sizdə bu avtomatik olmayacaq. Mən tool istifadə edirəm. Nəsə eləyəndə siz bunu manual import etməli olasınız. Sadəcə max minaza da girəcəm. Məsələn max. Yəni elementin maksimumu tap. Bunu eləsəm 50 dənə elementin maksimumunu çapa verəcəyəm. Məsələn console.writeline deyim, result deyim. O bəyəq elədiyimə sonradan gələcək. İndi daha çox ıı, şey deyib fikrinizi qarışdırmaq istəmirəm. Elə bildik ki rahatlı bir şey olacaq. Sonuç da qəriz oldu. Hə, məsələn, array element maksimum tutağı 99-dur. İndi bu çapı yığışdırmışdım burdan. console.readline o bu, array2.i. Okay, minimum tapa bilərəm, maksimum tapa bilərəm. Sonuçda tam ədədlər topluluğudur. Tam ədədlər topluğunda təxmini riyaziyyatdan nələri eləyə bilirəmsə, aşağı-yuxarı bunların hamısını eləyə bilərəm. Bir də Bəzən lazım olur önəmli propertylərdən biri üçün length-dir. Yəni həmişə baxmaq istəyirəm ki, array-in ölçüsü nədir? Array1. məsələn burdan propertylərə baxsaq, burada bizə lazım olan length-dir. Long nədir? length nədir? Length-i -si sadəcə long tipindən verir məni. Bu da çox əhəmiyyətli deyil. Bəzən lazım olur bizə. Normalda length fikirləşə bilərsiniz həmişə. Metodlardan da bəzilərinə baxdıq. Bax, burada bəzi metodlar var görürsüz bu birbaşa array -E metodlarıdır amma bəzi metodlar var bayaq mən istifadə elədim ha bax bunlar bunlar elə bir birbaşa array-ə -E aid deyil məsələn biz də istəsəsəz array-in -E üstünə ayrıca bir metod yaza bilərik ki bizim kitabxana kimdə saxarsa o bir dənə başqa özümüzdən metod çıxarda bilərik onu istifadə etsən ona extension metodlar deyir o da növbəti dəfələrdə girəcək yəni əv -E dediyim çoxdur 2-3 dənə belə metod var Bir də property-ləri var. Sonçta ədədlər ardıcıllığıdır. Yəni içindəki hər bir element də ədəddir. Ədəd üzərində nə edə bilərsə, elementlər üzərində də onu edə bilərəm. Aydındır? Array dediyim bu. E, vasif aydın oldu dediklərim bu, bu. Aydındır, aydındır. Aydın, hə, bu bildiyimiz o... riyaziyyatın vektor anlayışıdır. O şeydə e, burda adı array gedir. Hə, nə isə soruşurdunuz? Ha, heç nə, e, başa düşdüm. Prostan yəqin istifadə edəyərik də görək. Hə, indi bir dənədə 2 ölçülü və 3 ölçülü array-lər də var. Bunlara girəcəm, amma çox da belə e, dərininə getməyəcəm. Əsas 1 ölçülülərdir. İndi 2 ölçülü və 3 ölçülü massiv nə deməkdir? Bunu silin burada hər dəfəsində konsol istəyir məndən. Bax bu 1 ölçülüdə, 1 ölçülü massiv dediyim nədir? Bax belə bir ədəd çoxluğudur da. 1 2 3 6 7 8 9 aydındır? Bunu e, initialize edəndə dəyər də vermək olar. Bax məsələn. 3 ədəd verib belə iddə edir. Bax məsələn, bunu belə də eləmək olar. Avtomatik məsələn bu 0, davam edəndə 5 6 məsələn 5 6 19 idi də. Yəni bunu birbaşa belə də eləmək olar. 5 6 19 aydındır 5 6 19 yazandan sonra bu o demək ki mənim 3 elementlərim var. Bu üçünü yazmaya da bilərik. Aydındır? Yəni hətta belə eliyəndən sonra bunu da silə bilərik. Yəni bunlar fərqli sintaksislərdir. Mən bunların hamısına girmirəm də. Yəni bildiyim bunlar sonradan çıxıb. Hətta əvvəl məcbur idi ki, ancaq belə yazaq. Heç bu hissəni yazmaq olmurdu. Bu sintaksis yaxşılaşdırmaqlardı. Yəni əsas məğzi başa düşmək. Biz bir cür yaza bilərik, səsində indiki halda bizə kifayət eləyir. Aydındır? Yəni belə bir sintaksis görsəzdə qorxmayın da. Bu sadəcə 3 elementi olsun. Birincinin qiyməti 5, ikincinin qiyməti 6, üçüncünün qiyməti 19 sintaksisi ilə eyni şeydir. Biraz yaxşılaşdırmadır bu. Aydındır? İndi çox da qarışdırmadan gəlirəm bura. Hə, bu bir ölçlü massivdir. İndi ikinci iki ölçülü massivi nə, nə kimi fikirləşə bilərik? Bax. Word yox, Excel. Bax, indi iki ölçülü massivə nə misal ola bilər? Eee, məsələn bir yana boy fikirləşeyim. Bura deyək, eee student Great. Bax məsələn, hə. Tutaq ki bura studentdır. Hətta belə. Bax bura studentdır, hərəkli deyə. Yəni təxmini həstə buna girməli deyiləm. Prosto iki ölçülü massiv deyəndə nəyi başa düşürük? Yəni praktikada yeri nədir? O, onu təxmini göstərməyə çalışacağam. Bura da deyək grade. Tutaq ki, deyiriki, tələbələrin imtahanda aldığı qiymətləri ifadə eləmək istəyirəm. Okay. Tutaq ki, deyirəm Vəsif, nə bilim Kamran, nə bilim İlkin, tutaq ki, 3 nəfər Gre də nə deyirəm, mənim A dəyərim var. Yox, burdan yox. Deyirəm. Ə. Daşcım ona dedim A. Buna dedim C. A B C gör gör bunu. Günə yığacağdım. A. Ə. Q. B. C. Okay. Ə bu nəyə misaldır? Məsələn, tutaq ki, tələbələrin qiyməti. Artıq deyirəm ki, vasif, məsələn, vasifin qiyməti A-dır. Nə bilim, bunun qiyməti B-dir və ya bu 10'dur. Vasifin A dərsinə aldığı da götürə bilərik. A dərsinə aldığı qiymət 10'dur. Nə bilim, Kamranın B dərsinə aldığı qiymət 20-dir. Bu ə, universitet imtahanında kodlaşdırmaz ad edirik. Hərfi burdan yazırıq, rəqəmi oradan yazırıq. Sonra gedirik kvadratdan tapıb ABC də nə isə kvadrat deyirik. Bunlar artıq iki ölçülü də bildiyimiz bunun sintaksisi ə belə bir şey olur. Məsələn, 1 2 3. Bu bir ölçülü vektordur. Bax bunu nəzərdə tutsaq. Üst üç üstə düşürdə elə bil. Hə, bir də var ki 4 5 6 7 8 9. Artıq bu iki ölçülü hərliyə gedir. Yəni nə isə burada da bir şey var, burada da bir şey var. Bu ikisinin ortaq dəyəri. Məsələn, filan kəsin filan dərsdən aldığı qiymət 5. Fəsmançasının fəsman dərsin aldığı qiymət 9. Aydındır? Təxmini bunun ifadəsidir ki, ölçülərdir. Aydındır? Ümid edirəm ki, nəsə izah etməyə çalışdım. Quşmadı da elə birdir. Ayisa ol hər şey düzdür, yaxşı izah eləmədim amma çalışdım yaxşı izah eləməyə, gördüm yaxşı olmadı. Amma da, yəni siz Baş başa düşdünüz. Başa düşdüm. Əsas, Əsas odur, siz başa düşdünüz. E, i̇kinci buna da deyirəm ki, dimensional array Buna sadəcə məntiqin başa düşdüysə bir ölçülüydən sadəcə ifadə tərzi ayrılır. İndi buna da yenə bir ölçünlü belə ifadə eləyirik. İki ölçünlü belə ifadə eləyirik. Yəni deyəcəyik ki, indi bu nə deməkdir deyəcəm. array eee team Yəni mən hər bir normal bir ad verməyə çalışıram. Hə, burada artıq nə deyirəm? new int deyirəm. Vergül indi deyəcəm, niyə sintaksisdə vergül istifadə olunur? Artıq burada nə idi mə? Hə, bu vergülü görsün, artıq belə qoy안maram də. Deməliyəm ki x ölçüsü necə olacaq? y ölçüsü necə olacaq? Riyaziyyata gəlsək, elə bil ki ıı, o çəkdiyimiz nə idi, nə vektor şeyi, koordinat sxemi çəkirdik də, deyəsən adı koordinat sxemindən yadımdan çıxıb yoxsa? X bu üstə. Hə, ayso, x y xəttləri çəkirdik, orada nə səhvdir? Elə bil ki x-in qiyməti deyirəm 3 olsun, y-in qiyməti 4 olsun. Bu o deməkdir ki mənim 3 dənə sətirim var, 4 dənə sütunum var. Aydındır? Bax bu onu göstərir. Okay. Yəni burada heç nə qoyanmıram. Sadəcə bu deyir ki, yəni ortada sətir və sütun var da, 1 vergül var. İndi 2 ölçü istənilə, istənilən ölçü var. Prosto 1, 2 maksimumda 3 ölçü bizə lazım olacaq. Heç 3 ölçünü mən praktiki istifadə eləmişəmmi yadıma gəlmir. Yəni 2 ölçülü sadəcə 3 ölçünü də ifadə tərzi deyib keçəcəm. Ona aid heç nə elənməyəcək. Və Allaha. Bunu ifadə elədim. E, Qoq biraz balaca eləyim. 2-ni 3-ə eləyim. 2-nin 3-ədirsə bu maksimum neçə elementi var? 6 dama. Okay. Yəni bildiyimiz hasilidir də. Yəni 2-nin 3-ədirsə burada 2 dənə sətir var, 3 dənə sütun var. Yəni bu 6 yoxdur da, belə deməkdir. Bu, 2 ölçülü bu yuxarıdakı hissədir. 6 dənə element, düzdürmü? Okay. Burada da üş eyni şəkildə sadəcə 2 ölçülüdür. Nə deyirəm? dim2 array-in deyirəm 0 və 1-i 0-cı sətrinin 1-ci sütununda yerləşən ədədi 5-dir. Okay. Nə bilim. Gəl bunu 6 dəfə kopyalayaq. İndi manual eləyək 3 4 5 6. 0-cının 2-ncisində 0-cının 2-ncisində, 0-cının 3-ncisində Daha doğrusu 0-ncının 1-ci olmur da 0-ncının 0-ncısı olur. Dediq hər şey 0-dan başlayır, De, sətir başlayır. da sətir 0-dan başladığından sütun da 0-dan başlayır. Quda 1-in 1-ci sətirin 0-ncı sütunu 1-ci sətirin 1-ci sətir deyil də bu yəni nömrələmə. Bu əslində deyir ki bu 1-ci dedim ki 0-ncı element 1. Elə bil hərəsə 1 üstə 1 ölçülü array bu. Deyirəm bunun 0-ncısı budur, birincisi budur, ikincisi bu. Sonra ikinci sətri götürürəm. Deyirəm bunun 0-ncısı budur, 1-ncisi bu, 2-ncisi bu. Aydındır? Bu 0-ı götürmüşdüm. 0-cı sətrin 1-ci elementi, 2-ci elementi, 3-cü elementi. İndi bunun 1-ci, 2-ci, 3-cü elementi hərəsinə də verdik ayrıca bir 7, 8, 9, 10. Bu artıq 2 ölçülü array idi. Artıq bunu mən Nə üçün istifadə eləyirəmsə, ona uyğun üstündə əməliyyatlar eləyə bilərəm. Yəni cəmləyə bilərəm, bunu nə isə baxa bilərəm. İndi riyaziyyatda bəzi şeylər var, nə bilim, ıı, bu bunun diaqonalını tapmaq, nə bilim, bunun tapmaq. Məsələn biz universitetdə bunun üzərində, yəni ər vacib mövzulardan biridir, çox işlər eləmişdik. Bunun üzərində bəzi ədədlər var ki, bunu ifadə eləyən, nə məcəminin nə isə tutaq ki, o bir şeydə istifadə olunur, amma İndiki halda bizə çox o dərin mövzulara girmirik. Sadəcə bu bu tipdə data strukturu ifadə etməyi üçündür. Maksimum məsələn biz cəmini tapa bilərik. Biz cəmi tapmaq üçün cəmi tapmaq üçün yuxarıda belə birincidə şey... bir 1, 2 olmur? Axırıncıda 1, 2 olur, bəli. Təbii ki, rəm diqqətli süz. Diqqətli sən. Okay. Məsələn, yuxarıda bunun cəmini, yuxarıdakının cəmini belə bir şey tapmışdıq da. İndi Bu sintaksi keçməmişəm, amma burdan yola çıxaraq kim deyə bilər mən iki ölçülü massivin elementlərinin cəmini necə tapa bilərəm? Hadi bakalım. Kim burada kömək eləsə başa düşəcəyəm ki, həqiqətən məntiqi olaraq söhbəti tutub. Orada burada 200 vurulmalıdır. Hə? 200. Okei. Okay. Getdim bir dənə də içəfə. Burda indi nəyə verməliyəm? Bax burda nəyə dəyişim yaxşı bir də görüm. Star ki sən bilirsən də indi təsəvvür eləyək ki, bilirsən, yoxlayaq görə bilirsənmi? Nə yazım? Birə nə yazım? İkiyəyə nə yazım? Bu ekranı sıxmaq istəmdə, düzdür? Cəmliyəcəm hamsını. Səmimə. Hə ha. -hə. Onu da 1-ə bərabər eləyirik. Hə? 1-i 1-ə bərabər eləyirik. Yəni, bilmirəm ki, gəl bilənlər bilsin ki, bilənlər desin ki, biz başa düşək. Okay. Gəl indi buna hı. girmədən gəl bunun bir ikidən propeciyinə baxaq. orada girək buna. Bax, yuxarıda length dedik. Bu length nəyi göstərdi? Göstərdi bunun elementlərinin sayını, düzdürmü? İndi deyirəm console.writeline bizim nə qədər vaxtımız qalıb. Yenə if-ə də çatamayacaq. If-i az da olsa girəcəm, çünki tapşırıq verəcəm ona. Ə, qalan hissələrini sonra davam eləyərik uzağa. Length Və bura bir də breakpoint qoyuram. İndi breakpoint deyib deyəcəm nə eləmək istəyirəm. Okay, gəldik bura. Buna dey 6 element. Düzdürmü? İndi gəyirəm bunun eee 0 1 2 1 2 OK. Gəl bir dənə. O bir dənə bu. Propetsin çapı verdik. Bir dənə. Bir dənə rank çapı verdik. Rank də deyəcəm nədir? Bir dənə də da gəldik. Ee... Okey. Bir tane de böyle bir şey dedi. Buna dedik sıfır. Buna dediği bir. ve geldi bura. Okey. Gel bura bir tane de. Bir tane de. hardaydı. Console. Right line. ə um, array. Bir dənə də iki ölçülü array-ə hardan başlamışıq? Burdan tü deməli. Söznə açıq indi deyəcəm niyə bura gəldim. <laughs> Bu for-a gəldim, özümün də əzbəri yadımdan çıxdı, dedim qoy təvrim sonra dan velim. Əzbəri yadımdan çıxdı, nə iləmək lazımdır? Nə iləmək yox, e? daha doğrusu metodun e, strukturu yadımdan çıxdı. İndiじゃ qoy hələ ki buranı disable eləyim, buranı deyəcəm. Bax bizə e, bunu tutaq ki yuxarıda kimsə dəyişəndən verib də ki bu 2-dir, bu 3-dür. Sonluqda mən nəyinsə cəmini tapmaq üçün həm sətir, bax burda necə ki sətir üzrə for davam eliyirdim. Məntiq olar nədir ki mən həm sətir üzrə for eləməliyəm, həm də sütun üzrə for eləməliyəm ki sətir sütunda yerləşən elementləri götürüm, cəmləyə bilim, düzdürmü? Ona görə də mən bilməliyəm ki ə spesifik şeylərdə baş verənlər, yəni hansı ölçüdə neçə element yerləşir. İndi bunu demək, qoy bir anda çapa verim gəlsin ora. Bura biraz riyaziyyatla al əlaqəliydi. Bax, 2 dimensional array-dən gəldim bura. Bunun length-i neçədir? 6. Length o demək ki, 6 dənə elementi var. Rank nədir? Rank nədir ki, neçə ölçülüdür. İndi biz dedik ki, 1 ölçülü, 2 ölçülü, bir də 3 ölçüllülərə baxacağıq. Rank 2-dirsə artıq O demək, mənim 0-cı və 1-ci e, yəni 0-cı səviyyə x oxunda, 1-ci səviyyə y oxunda neçə element var. Yəni əgər o 3 ölçülü olsaydı, burada 2-ci səviyyədə artıq z oxunu göstərmiş olacaqdı. Yəni 3 ölçülü fəzaya keçmiş oluruq da. Aydındır? 2 və 3 ölçülü. Artıq bunu bu şəkildə tapa bilirəmsə, bunu bu şəkildə tapa bilirəmsə, artıq bunu rahat yaza bilərəm. İndi iki ölçülü, 2 dənə dövrə gələn kimi də kömək eləsin yazaq bunu. 1-ci məntiq olaraq Onu nədir? 1-ci fo for üzrə sətir üzrə getməliyəm, 2-ci for üzrə sütun üzrə getməliyəm ki, ikisini də götürə bilim. Düzdür? Burada i-ni 0-a bərabər elə, aşağıda i-ni 1-ə bərabər eləyirik sütun üzrə getməsi üçün. E, bax, bu nəticədə bu bunu bura yazmalıyam da. Necəsə ij yazmalıyam. j də bərabər olur 1-ə. Hər rəy 1 yoxdur. Deyim ki, hər rəy. Yox, bərabər olur deyəndə ki, bu bu ərəyin qiymətləri var. Mən sadəcə qiymətləri toplamaq istəyirəm. Mənə lazımdır bax bu hissələri kimsə desin ki, for nədən nəyə qədər dönəcək. Bax 4 hərəkətdə dönəcək. Dim iki array-in get length 0-na qədər. Düzdürmü? Və bu biri də get length 1-ə qədər dönəcək. Okay, bu birisi də get length 1-ə qədər dönəcək. Burda da nə edəcəm? i j-ni toplayacağam. Sincə bu düzmü olacaq? yəni <laughs> təhlil. <laughs> okay. Bunda artıq biraz riyazidir, amma ilə çatılmış şeydir də. Sonuçda sətir və sütun üzrə dəyərləri toplayacam. Bu sam yox, sam 1 yox, gəl bura. E, var sam q dim array = 0. Götürdük bunu da. Mənim səhtəyi buna. Bunu da elədik bura. Okay. Necə elədi? 45 elədi. Düz eləmədi, normaldır. 27, 34 və 11, 45. Okay. Yəni məsələ nədir? 2 dənə dövrdə deyirəm ki, birinci sətir üzrə ged, yəni götür 0-cı sətiri. Sonra gəl 0-cı sətirin. Bu dövr burada qalır da. Bu i1dirsə artıq girir bu dövrün içinə. O vaxta qədər çıxmır burdakı bu dövr qutardı bir dəfə. Aydındır? i0-dan başlayır, j olur 1, 01-i götürür. j olur 2, 02-ni götürür. 3 olur, 03-ü götürür. Bu hissə qutardı eləmir. Bax bu hissə qutardı. Sonra çıxır bu dövrdən, gəlir keçir bura, i olur 1. Aydan da oldu bu. Sonra təzədən gəlir, başlayır sıfırdan, 1 sıfırı götürdü, cəmlədi, bir-birini cəmlədi, 1 bir 2-ni cəmlədi. Sonra isə bütün elementləri cəmləmiş oldu. Aydın oldu da məntiqi buranın? Aydın oldu canım. Hə, yəni bildiyimiz sadə bir şeydir. Məsələn, 2 ölçülü array-lərdə də belə bir şey eləyə bilərik. E, i̇ndi bir dənə də 3 ölçülü var üç ölçünün də tə, üç ölçünü təsəvvür eləmək olar. Əslində çox ölçülü də var. Просто biz maksimumda necə-sə bəlkə sizə nə vaxtı üç ölçülü lazım olar. Üç ölçülüyə girməyəcəm. Sadəcə üç ölçülü array dediyimiz də belə bir şey olur. Eee belə bir şey olur. Necə olur? 2 dənə vergül olacaq, düzdürmü? 2 3, məsələn, 4 2 3 4-ü artıq ıı, deyim 3 ölçülü şeyi artıq real təsəvvür eləmirəm amma 3 ölçülü fəzada alandırmaq olur da. Sonuçda elə belə ki kub kimi bir şeydir. Bir x oxuna var, bir y oxuna var, bir z oxuna var. Yəni en, uzun, hündürlük, otağı təsəvvür eləyə bilərsiz. Otağın eni, uzunluğu, hündürlüyü. Artıq 3 ölçülü fəza o olur. Yəni üçünün kəsişməsində yerləşən element artıq o sət üzərində yox, fəza üzərində olur. Yəni boşluqda elə bir otağın ortasında hər hansı bir nöqtə artıq həm uzunluğu var onun, həm uzununda bir səviyyəyə qədər gəlib, həm enində, həm hündürlüyündə. Aydındır? Üç ölçülü fəzada elə başa düşə bilərsiniz. Üstünə üstündə eləcəyimiz əməllər, aşağı-yuxarı elə bunlar olacaq. Cəmləmək, elementləri qoymaq və s. olur da burada. Hə, 3 dənə olur və Yəni dediyim kimi ərrəyi biz biraz sadə hiss eləyirik, nə görürük? Amma ərrəyin riyaziyyatda çox böyük tətbiq sahələri var. Hesablama aları. Dediyim ki, bu ərrəyə spesifik ədədlər var, filan şeyini hesabla, fəsman şeyini hesabla. İndi biz onlara girməyəm, amma ərrəy ümumiyyətlə vacib mövzudur. Biz onu həm nəsə həndəsə keçirdik, deyəsən or orada keçmişik. Yəni riyaziyyatda e, heç fənnin adı yazmaq qalmıb. Analitik həndəsə, yoxsa nəsə belə bir şey keçmişdi, orada keçmişdik ə nə bilim cəbrdə zadda çox istifadə olunur. Yəni SD-də istifadə olunmur məktəb, amma universitetdə zadda ki, biraz additional riyaziyyat zaddı keçirik, cəbir zaddı, nə bilim ali riyaziya, riyazi analiz falan, bu şeylərdə istifadə olunur. Yəni belə önəmli məfhumlardan biridir. Array dediyimiz budur. List of elements. Biz ancaq int-in üzərindən getdik. Sizə string lazımdısa buranı sadəcə dəyişib string eləyəsiz. Artıq elementlər string olacaq. Aydındır? Həss stringləri cəmləyə bilmirsiniz, stringün üstündən nə bilim başqa əməliyyatlar eləyə bilərsiz. Bu ola bilər, hər elementi ya true ola bilər, ya false ola bilər və s. amma ən çox belə tam tipli ədədlər olur əsasən, amma məhdud deyil də istənilən tipi elementin bir neçə şeyi ola bilər. Yəni list of həmin tipdən elementlər. Yəni int tipində elementlər ardıcıllığı və s. və ilə. Aydındır? Array mövzusu ən azından qısa da olsa Aydın oldumu? Şaul, sən aydın oldu? Aydın. Okay. Əsas məsələ odur ki, çoxlu sual qalmasın. Gərçi tapşırıqlar elədikcə atacaq. aydınlaşacaq. Okay. Vaxtımız az qalıb, amma mən şərt operatorlarını keçməmiş qutarmayacağam, çünki ona uyğun sirəm tapşırıqlar verim qısa keçəcəm qalan hissəsini gələn dəfə dəqiqləşdirib dövrü də qoşub yekunlaşdıracağıq. Decision making. Okay, indi biz data type-ı keçdik, tipləri keçdik, array-ləri keçdik, toplama elədicəm elədim. Gəliş şərtə. Filan şərt doğru olanda nə isə eləyim, fəsman şərt şey doğru olanda eləməyim. Buna deyirlər şərt, şərt operatoru C# da if operatorudur, if. If belə bir strukturu var. Siz özünüzdə də if yazıb Taba bir dəfə bassaz, bu ifin eee olmalı olan blokunu sizin üçün yaradır. Yəni burada yazır expression bir də içində blok. Expression nədir? Burada qəbul olunan tip pul tipindəndir. Məsələn, if true, if true nə deməkdir? Bu həmişə bura gir, girəcək. Məsələn, console.writeline nəsə. İndi təbii ki, belə bir şey yazmırıq. Bu onsuz da həmişə girəcək də. Məsələn, yazıram ki, var var 1 = console.readLine Deyirəm ki var 1 bərabərdirsə tutaq ki heç çevirmirəm də elə string olaraq yoxlayıram 5-ə bərabərdirsə bərabərdir artıq dedik ki birinci bir dənə bərabər mənim sətmədim də yoxlama kimi eləmək üçün iki bərabərdən eləyirəm aydındır console.readLine nəbilim 5. Ə bircə dəqiqə. Oh, uh, ha. Ha, təvə. Okay. Ə, nə ilə məsəlimləm um, də edə bilə bilən? console.writeline Bura yazıram program ended. Burada yazıram console.readline. Okay, çit sıxmasam proqram. İndi qran elədiyim. Qran gedib, ekran görsən. Ekran gedib bizə dəqiqə. Də Xəbər elədim. Nəysə əlimdə idi. Getdi. Normalda elə eləmək istəmirdim. İndi görsənir. Gəl, gəl. Hə. Deməli mən belə bir şey yazdım, sonra proqram qurtardı. Burada da yazdım ki, proqramım çıxmasın da, yəni məndən nəsə input gözləsin. Bunu run elədim, qara ekran gəldi bura. OK idi. Bu hissəni ötürmüşdür də məncə. Məsələn 6 yazıram, proqram indi hech nə baş vermədi. Yəni bura girmədi. OK, indi bu dövr deyil -döv deyə təzədən gələn run eləyim ki, başqa bir şey olsun. Hə, 5 daxil eləyirəm. Vəsü, ekranı təzədən bir dənə də console.readLine çıxdı. Readline right 5. Aydın dayı, ifin məntiqi budur. Şərt doğru olanda filan işi elə, şərt doğru olmayanda eləm. İndi bu tək bir şeydir. Məsələn, deyirsən ki, ə, belə bir şey olanda bunu elə. Amma bir dənə də var ki, belə bir şey eləndə bunu elə, bu bu əməliyyatın əksi olanda başqa şey elə. Artıq bura nə əlavə eləməliyəm? Bir yanda "əz" şərti əlavə et. Yəni deyirsən, 5 və 5-ə bərabər olanda var bir bir şey elə. 5-ə bərabər olmayanda başqa bir şey elə. Bunu da gəl biraz belə eləyək. number is 0, tutaq ki var 1. Namlırı yox number. Hə. Bura da deyirəm add number. Okay. Okay, daxil elədim 5, çıxdı number is 5. O niyə gəldi buraxı? Zoom işarəsi gəlib qalıb burda, getmir. Sizdə zoomun bu yuxarıdakı paneli məndə kimi görsənir ekranınızda, yoxsa normal görsənir? Ilə... Yox görsənmirsinizsə bizə. Məndə gəlib qalıb burda. Bronza ilə elədiyim yer qabsqalıb onun altında. Bunun Onda control Ko shift alt h'i bassan o gələcək. Control shift alt h. 4 dənə barmaq lazımdır mənə. Halal <laughs> <laughs> Hala olsun. Halal olsun. Ha, getdi. Okay. Ə, e okay, çox sağ olun Riza. Deməli, indi bir dənə də başqa bir şey daxil edirəm. 6 daxil edirəm. Çıxdı adder number. Okay. If else də bunundan ibarətdir. Şərt doğru olanda bunu elə, əks halda bunu elə. Bunun bir dənə də aralıq nöqtəsi var. Yəni mən təkcə else blokunu yaz, yaza bilmərəm. Else həmişə if, if olmalıdı ki, else ola bilsin. Amma else olmadan if ola bilər. Sonçədə şərt doğrudursa bura gir. Yəni əksi olmaya da bilər o şərtin. Aydındır? Bir dənə də aralıq bir şərt var. Təzədən else if deyirəm. Yəni deyirəm ki, var 1-in 5-ə bərabərdir, gir bura. Yox, var 1-in 5-ə bərabər deyil, amma 6-ya bərabərdirsə. Aydındır. Var 1 bərabərdirsə 6. Deynən ki, number is elə təzədən bunu kopyalayıram bunun içərisinə. Verəm number is buna. Ay da mən bunu buruya kopyaladım. Bu, bu blokun içinə. Elə bunu da kopyalayıram bura. Eyni şeydir. Əslində var 1 6 olacaq deyə eyni şey hesaba verəcək. Əks halda adder number. Okay. 5 daxil elədim, 5 çıxartdı sürətli keçim üzərindən. 6 daxil eləyirəm, 6 çıxdı. Okay. 8 daxil eləyirəm, adder number çıxdı. Görürsüz hərəsində öz bloku işləyir. İndi burada önəmli məqam nədir? Əgər bu is, if if else if else blok gedir də, yəni tam blok bu şəkildədir. Bunlardan bu da olmoya bilər. Belə də ola bilər. Bunlardan bu blok olmayib bu da ola bilər. Yalnız 5 üçü 6dısə, qalan vaxta heç nə eləmə, bu da ola bilər. Amma heç vaxt if özü if olmadan o ikisi mövcud ola bilməz. Aydındır? Yəni önəmli nöqtə budur. İkinci də məsələ oldu ki, proqramın bura girdisə bunlardan heç birinə girməyəcək. Aydındır. Əgər mən istəyirəmsə ki, buna girəndən sonra keçsin başqa bir şey də yoxlasın, artıq başqa bir şey yazmalıyam. Bax, məsələn, ıı, necə yaza bilərəm? Bax bunu else yazmasam bu artıq ikinci bir dövrə şərt operatoru olur. Bax bu uje başqa bir şeydir. Bu uje başqa bir şeydir. Artıq bura girəndən sonra bu operatorum sintaksisində sadəcə ifə yol vermişəm də bu ja artıq ikinci if operatorudur. Yəni bundan tamamilə ayrıdır. Artıq bura girəndən sonra kodum burada keçəcək. Çünki bu ja başqa bir şey yoxlayıram da burada. Yəni elə bil ki bu bir şərt operatorudur. Bunun toplamı ikinci şərt operatoru. Aydındır? Amma belə bir hal olanda bu buna toplamda bir şərt operatoru deyil. Bax üstünə vursam görsən hamısını highlight eləyir ki, yəni bu toplamda bir dənədir. Bunun hər hansı birinə girsə digər bloklara kodum girmir aydındır. Yəni şərt. Bunu olanda belə elə, bunu olanda bunu else if bloku var ha. Bunu istənilən səviyyədə uzatmaq olar. Deyirəm ki, 7-dirsə bunu çıxartdım, nə bilim 8-dirsə bunu çıxart, əks halda bunu çıxart. Və s. Ya indi real praktiyada bu tip yazmaq biraz ıı, yaxşı kod sayılmır da bu qədər yazmaq. İndi bir də onu deyəcəm. Deməli if else başa düşdünüz də? Bu ifadənin qiyməti buldur. Yəni bunu istəyirsiniz burdan bura qədər nəsə kod yazın, axıra qədər nə bilim, ekranın axırına qədər bir şərt yazın. Sonuşda o şərt hesablanıb geri bul tipində dəyər göndərə bilərsə mən ifin içində yaza bilərəm. Ifin içində 5 yaza bilmərəm, if 5. Aydındır? JavaScript zət bu hibrid dillərdə olur da belə bir şey. Amma C#da budur ki, bu mütləq şəkildə bul tipi dəyər olmalıdır. Ya true, false və yaxud hesablanandan sonra dəyəri true false olan bir şey. Var bir bərabərdir 5. Burada nə edə bilərəm? Nə bilim and nə bilim and filan şey, nə bilim and 6 bölünsə 7-dən, and nə bilim şlan şey, sonra mötərizə açdım or filan şey, nə bilim not filan şey. Sonuçda and operator keçmişi, or keçmişi, nə bilim not keçmişi vəsaitə hamısı bir yerdə qiyməti nə olursa, true false olursa, onu əsasən şərt ya yerinə yetirilir ya yerinə gətirilmir. Burda aydın olmayan bir şey varmı? Cəmal səndən soruşum, aydın olmayan bir məqam varmı? Və belə başa düşdüm. Qalandaq baxacam bir də bu yerinə. Təfraq. Hə. Okay. İndi pa belə bir sadə bir şeylərdən keçdik. Görürsüz, bu biraz böyüdü də. Yəni if else if else if. Else, if. Bunun bir dənə sadə forması var. Hansı ki, ancaq konstant tipli şərtlər üçün olur. Yəni 5-6, yəni ə, çox dinamik şərt nədir ona görə? Dinamik şərtlərdə yox, statik şərtlərdə belə bir şey, belə bir operator da var. Switch deyirük buna. Switch. Switch elib tabı bassaz, bu generate eləyir ə, buna uyğun nəticəni. Nə deyirük? Deyirük ki, hansı bir dəyişənə baxırıq? Var bir də, düzdürmü? Hə. Deyirəm ki, var bir dəyişəninin müxtəlif hallarına baxacam. Deyirəm ki, case 1 case 5 alına baxıram. Yəni daxil edilən ədəd 5dirsə, 2 nöqtə qoydum. Deyirəm ki, console.writeline buna. Bunu hmm, mətni kopyaladım. Okay ə indi bir dənə 5 6 7 8 5 6 7 8 bir dənə da default okey mə bunu görsüz daha biraz anlaşılıqlı sintaksisdir də düzdürmü o birsindən bu daha if else-dir. Bu sadəcə case-lər deyirsən. Deyir ki, case məsələn var birin qiymətidir. Case 1, yəni 5 5 olan halında neyinə bunu elə. 6 olan halında neyinə, 7 olan neyinə və yaxud. break yazmaq nə deməkdir? Yəni switch statement elədir ki, bu da if else kimi idi. Yəni həmişə deməlisən ki, bundan sonra run eləməyi dayandır. Artıq yəni növbətçi üçün run olmasın. Okay. İndi Bax, məsələn, görürsünüz, bunların 5-də də, 6-da, 7-də, 8-də də bu hissəsi eynidir. Mən bu tipli halları case-də birləşdirə də bilərəm. Nə edə bilərəm? Deyirəm case 5, case 6, case 7, hətta case 8. 8 üçündə, yox, 8 üçün, həm də 8 üçün də var. ona nə dedik? adder number. Bax deyirəm ki, case 5-də də, 6-da da, 7-də, 8-də də sadə ekrana çıxar ki, number filan şeyəy. Əks halda çıxart ekrana ki, başqa ədəd. Aydındır? Bax görürsüz, bu sintaksis artıq burada yazdığım şeyi, yuxarıda yazdığım if else-i aşağı yuxarı çox rahat şəkildə switch-ə gətirib çıxartdım. Yəni switch bu məqsədlər üçün istifadə olunur. Aydındır? Çoxlu şəkildə if blokundan həmişə məsləhətdir ki, yayınaq. Yəni 1, 2, maksimum 4 dənə bu bəlkədə bu şəkildəsi bəzən OK olur, amma yaxşı hal budur ki, həmişə if else if bu boyda olsun. Yəni bu boydadan sonrası biraz oxunaqlığı çətin olur. Bir-bir baxmalıyam ki, bu şərt olmasa, bu şərt bu şərt, olmasa, bu şərt aydındır. Bu çox böyüdü. Ona görə belə tipli kodu həmişə switch ilə əvəz eləmək effektivdir. O dediyin kimi brick burada qoymasam proqramım error atır. Yəni məcburdursa hansından deməliyəm ki, bundan sonra nəsə eləmə, məcbur edir C# ki, mən brick qoyum buna. Aydındır? Yəni bura əgər nəsə yazmışamsa, var a = 5. Üşə bura nəsə yazmalıyamsa məcbur bundan sonra brick qoymalıyam. Yox, burdan heç nə yazmayıb 3-4 dənə case-i birləşdirib ona option nəsə yaza bilərəm. E, belə bir şey. Aydındır? Buna da switch statement. Üstündən keçirən vaxtımız az qalıb. Switch. Eee, sizə tapşıracağam, siz biraz da baxasınız. Nəsa suallarınız olsa, gələn dəfə bunların üzərindən keçib genişləndirəcəyik, sonra keçəcəyik dövr operatorlarına. Eee, bir dənə də short circuiting. Bir dənə də keçən dəfə operator keçmişdik. Yəqin ki, görə Yadınızda dedim ki, şərt operatorları keçəndə olacaq. Belə bir sintaksisi var idi. İndi o nə deməkdir? Deyirəm ki var eee var 2. Dəyişənin qiyməti gəlib bir də nə də belə eləyək. var var 2-yə gəldə buna deyim console.readLine deyirəm. int.parse deyirəm. Okay, deyirəm ki bir dənə ədədi oxu. Okay. İndi belə bir şey eləmək istəyirəm. Deyirəm ki ədədin qiyməti 5-dirsə mənə true ver, bir dənə dəyişən olacaq, tutaq ki, bool result. Soqda yalız addlara getməyim result. İndi tələbim belədir. Deyirəm ki, ədədin qiyməti 5-dən böyük olacaqsa result true olsun, əks halda result false olsun, sonra o result-ı mənə ekranda göstər. Düzdümü? Bunu mən if else-nə eləsəm nə edəcəm? Yazımdan burdakı if, nə bilin, bu var ikiyə böyüdüsə 5-dən dəyişənin qiyməti bərabər olsun. Yəni qoy yazımdı. Deyir hər şeydən praktika yaxşıdır. If var be var 2 idi də bunladır. Hə. Var iki böyüdü bərabər diyək də tutaq ki. 5-dəndisə result bərabər olsun true-ya. Əks halda result bərabər olsun false-a. Düzdümü? Və hətta heç bunu yazmayacam. Sintaksisi özümüz görəcəyik necə mən özüm o təlimləm lan çevirə bilərəm. Elə oradan da sintaksisinə keçəcəm right line result Okay, bu nə edəcək? If 5-dən böyükdürsə mənə true verəcək, 5-dən kiçikdirsə false verəcək. Bunu if ilə belə eləyirəm. Bu tipli sadə şeyləri C#da çox asan bir sintaksislə eləmək olar. İndi mən bunu bununla çevirirəm. Əslində bu çox daha <laughs> sadə formaya çevirdi. Elədim biraz sadədir. Bunu yəni əslində heç bu boyda ehtiyac yoxdu da, nəticədə var 2 0-dan böyük bərabərdirsə mən bunu sadəcə result bərabərdir var 2 böyükdür bərabərdir 5 verə bilərəm. Bu böyükdürsə zətn true verir, balaca dırsə false verir. Aydındır? İndi prosto indi true folsa gəldik deyə zətn qiymət true false eləyir deyə bunun qiyməti. Bir də təzədən true-ya mənimsətmək biraz artıq iş olur. Prosto mən operatorun elədiyini göstərmək üçün bax bunu necə eləyə bilərik? Deyirik ki result bərabərdir belə bir şey qiymət deyirəm ki bunun qiyməti böyükdürsə 0-dan bunun qiyməti böyükdürsə 0-dan filan işi eləni sual işarəsi deyirəm deyirəm ki result daha doğrusu true yəni qiyməti true olsun əks halda false olsun aydındır bax belə bir sintaksisi var yəni if else-i elə bir ki sadə bir şəkildə yazmaq üçündür deyirəm hətta gəl bunu belə eləməyək onu stringdən eləyək ki yəni true false biraz dediyim kimi bayaqki halı çox sadə olur. Böyüdü bərabərdir zətn onsuz da true false verir də. False eləyək ki bu biraz əhəmiyyət kəsb eləsin elədiyimiz şey. string OK. Artıq deyirəm ki var 2 Hə, bunu artıq true false verənmərəm. Buna verirəm true ona verirəm false. false. Okay, yəni bax bu sintaksisi rahatlıqla belə yaza bilərəm. Deyirəm şərt böyüdüsə bu. Bu elə bil ki if-in içərisində çox şərt olub. Bu if-in içərisində sonradaq istədiyim qədər belə kod yaza bilərəm də arxa arxıya yəni, nə bilim kommentlərlə vəsaitlə. Bu bu şəkildə yoxda sadə bir şey, bir sətirli kod yazıbsa əsasən bu şəkildə yazmaq tövsiyə olunur ki, kiçik bir olsun da, sonradaq bu boyda əlavə şey eləməyim. Çox böyük bir şeylərdə yenə gəlir ifez. Tə, təbii ki, həmişə bunu da istifadə edə bilərik. Bu sadəcə sadə bir sintaksis forması. Məsələn, bu şəkildə yazsaydım, sadəcə elə bayaq dediyim onsuz da bunu bu şəkildə çevirəcəkdi. Prosto bayaq dediyimin bu tərəfi dəyişənin bu olduğundan elə bu bəs eləyirdi də mənə bunun true false olduğunu bilmək üçün aydındır. Ona görə buna ehtiyac yox idi. Ona görə mən string elədim ki, biraz elədiyimizin əhəmiyyətli olsun. Yəni görürsüz tool da avtomatik deyir ki, nədir? Deyir ki, Bu expressionı rahatlıqla çevirə bilərəm də, gə bunu elə yazaq, daha sadə olsun. Aydındır, məntiqi belədir. Okay, bu da ıı, short circuiting operator gedir. Bu artıq bir operator adlanır, amma şərti yoxlamaq üçündür. Belə aşağı-yuxarı şərt operatorlarında elə dediyim təxmini belə bir şey olacaqdı. İndi bəzən bəlkə biraz daha ətraflı məlumat verəcəydim, amma vaxtımız qutardı. Gə dedim ki, 2 saatdan biraz təciz eləyəm, amma 2 saat keçdi. Amma gələndəfələrdə o şeyə riayət eləyəcəm ki, çox olmasın ki, siz də yorulmayasınız, mən də. OK, dərsimiz təxmini bu qədər. Biz artıq çox şeyi eləyə biləcək səviyyəyə çatırıq. Mən keçən əvvəlki dərslərdə evə tapşırıq verəndə çox tərəddüd eləyirdim ki, keçmədiyim şeylərdən verməyim. Amma indi çox fərqli tipdə tapşırıqlar verəcəm inşallah ki, e biz çox şeyni işlətməyi bacarırıq, toplamda onları bir yerdə istifadə eləyə bilərik yoxsa yox onları öyrənərik. Okay, kiminsə başqa sualı zadı varmı? Yox halə ki. Okay. Ə, Prozo ayaqçı kimi qaytarmaq üçün nə etmək lazımdır? Full ekran eləmək üçün zulum. Eyni şey, Control Shift Alt H. Control Shift Alt H. Ə, e, aləmlər. Məndə <laughs> Hı basmamışdı oğlum. Ə tamam. OK, eee məncə dərs uzun da olsa maraqlı dərslidir. <laughs> Özüm elə güman <cümayə> edirəm ki. Maraqlıdır. <laughs> yəni, də <deyə> tapşırıqlardan qorxuram. <laughs> hə, sonu çı elədiyimiz praktiki bir şeydir də, artıq nəzəri deyil. Yəni şərtə görə nəsə eləyirik. Məncəbəlim nə ədədlər toplusu götürürük, onun üzərində cəmləmə eləyirik. Cari tarix hesablayırıq, tarixin üzərinə nəsə gəlir. Sondu çı proqram yazırıq da, aşağı yuxarı proqram yazırıq tapçıqlar hə çalışacaq verim. İndi gələn dəfə bax məsələn bu buzdə burada for operatoruzdan istifadə eləyir. Bu dövr operatorudur. Gələn dərsimiz artıq dövr operatorlarıdır. Bunu da biləndən sonra çox şey bilmiş oluruq. Bir dənə sonra bax məsələn bu yazdığımız vaxt bir dənə var imenuç. Bu metod gedir də ayrıza bir metoda çıxartmışıq. Bir dənə də metodları keçəcəyik. Səf eləmirəmsə ondan sonra obyekt yönümlü proqramlaşdırmaya keçəcəyik. Maksimum baxacağıq hardasa boşluq qalıbsa onu əhatə etməyə çalışıb sonra girəcəyi obyekt yönümlü proqramlaşdır. Bu proqramlaşdırmaya